Salam Ürfan Bey, sizin avtomobilinizin icbari sığorta müddəti bitmək üzrədir. Müqaviləni yeniləyəkmi? Əlbəttə, əks halda cərimə olunacağım, avtomobillərini istifadə edə bilməyəcəm. Biz sizin evinizi də sığortalaya bilərik. Bu neçəyə başa gələcək? Əgər Bakıda yaşayırsınızsa, cəmi 50 manata. Xeyr, xanım, evin sığortasını sabaha saxlayaq. Biz isə sabaha saxlamadan evlərin və avtomobillərin sığortasından danışacaq. Axşamınız xeyir. Avtomobil sığortası. Bu, avtomobil sahibi olan hər kəsə tanış ifadədir. Avtoqəzalar zamanı dəyən maddi ziyanın ödənilməsi mexanizmini həyata keçirən bu sığortanın icbari və könüllü olmaqla iki növü var. Könüllü, yaxud da kasko sığorta adlandırdığımız xidmət növü baha olduğuna görə, avtomobil sahibləri daha çox icbari avtomobil sığortasına müraciət edirlər. Lakin müşahidələr göstərir ki, yol nəqliyyat hadisələrindən sonra əksər hallarda avtomobil sahibləri ilə sığorta şirkətləri arasında mübahisələr yaranır. Sürücülərin əsas narazı olduğu məqamlar qəzadan sonra sığorta şirkətlərinin avtomobilin təmir xərclərini düzgün qiymətləndirməməsi, dəymiş zərərə görə ödənişlərin gecikdirilməsi, şirkətlərin qəza zamanı yararsız hala düşmüş avtomobilləri naşı ustalara həvalə etməsi və bir sıra avtomobil növlərinə qeyri-rəsmi qadağaların tətbiq edilməsi ilə bağlıdır. Məhz buna görə də əksər sürücülər icbari avtomobil sığortası xidmətini formal hesab edirlər. Təbii ki, sadalanan bu hallarla bağlı sığorta şirkətlərinin də öz arqumentləri var. Fakt budur ki, sığorta şirkətləri və avtomobil sahibi olan fiziki şəxslər arasında yaranan anlaşılmazlıqlar sığorta bazarına mənfi təsir göstərir. Bəs avtomobil sahiblərinin icbari sığortanın xidmətlərini formal hesab etməməsi üçün nə etmək lazımdır? Sürücülərin qəza zamanı sığorta hadisəsinə daxil olan prosedurlara etinasız yanaşmasının arxasında hansı amillər dayanır? Sığorta şirkətlərinin arqumentləri nədən ibarətdir? Bugün sabaha saxlamadan sığorta şirkətləri ilə vətəndaşlar arasında yaranan mübahisələrdən və bunun həlli yollarından danışacağıq. Bəli, süreti də izlədik. Bugün ilk olaraq avtomobillərin icbari sığortasından danışacaq. Müzakirəmizə isə başlayırıq. Hüquqşünas Ərşad Hüseynoğlu. Ərşad bəy, xoş gəlmişsiniz. Xoş gördük. Sığorta mövzusu xüsusən də icbari sığorta sürücülərin bir çox hallarda məhz geniş müzakirəyə çıxardığı bir sahədir. Xüsusən də icbari sığortanın müddəti bitəndə, yeni sığorta şirkəti axtaranda sürücülər xeyli safçürü edirlər. Bundan əvvəl əməkdaşlıq etdikləri sığorta şirkəti ilə danışıqlara gedirlər və narazılıq varsa imtina edirlər, yenisini tapırlar. Əksi varsa da onlar üçün əməkdaşlığı davam edir. Lakin görünən odur ki, hələ də icbari sığorta sahəsində sürücülərlə sığorta şirkətləri arasında narazılıqlar davam edir. Bu narazılıqların səbəblərinə nəzər salaq. Deməli, narazılıqların səbəbləri çoxdur və hətta mən deyərdim ki, gəlin qruplaşdıraq. Narazılıq təkcə sığorta şirkəti ilə sürücülər arasında deyil. Hətta burada sığorta hadisəsi baş verəndə bunun rəsmiləşdirilməsi ilə bağlı çox ciddi problemlər var. Aha. Dövlət yol polisi tərəfindən rəsmiləşdirilməsi, daha sonra sənədlərin sığorta şirkətinə ötürülməsi və s. Və narazılıqlar da adətən başlayır. Bəzən elə sığorta müqaviləsinin bağlanmasından, yəni icbari sığorta şəhadətnaməsinin əldə olunmasından, yəni keçdimsiz o kiçik mühərrikli, yəni mühərrikin iş həcmi kiçik olan bəzi minik avtomobillərinin sürücüləri, özdə məhz taksi kimi istifadə olunması ehtimalı yüksək olan sürücülər şikayət edirlər ki, bəzi sığorta şirkətləri bizim məsuliyyətimizi sığortalamaq istəmirlər. Və sığorta şirkətlərində indi biz rəsmi belə deyək, münasibət bildirməsələr də bilirik ki, buna ona görə eləmirlər ki, həm sığorta haqqı kiçikdir. Məsələn, eləsi var ki, cəmi 50 manat, hətta o bonus sistemini tətbiq eləyəndə 50 manatdan da aşağı ola bilər. Üstəgəl də risk çoxdur. Bu adam gün ərzində 200 km maşın sürür və yol nəqliyyat hadisəsi törətmək. Burada sığorta hadisəsi törədib, belə deyək də, həm özünə, həm də sığorta şirkətinə zərər vurmaq riski böyükdür. Problem oradan başlayır. Daha sonra növbəti problem, ən ciddi problem yol nəqliyyat hadisələri baş verəndə dəymiş zərərin qiymətləndirilməsi ilə bağlıdır. Bax, orada çox ciddi problem var. Digər bir problem sığorta təminatı növünün seçilməsi. Orada yenə də belə deyək, müştərini, yəni o zərər çəkən, burada artıq sığorta olunan yox, zərər çəkəni qane eləyən işlərin ortalığa qoyulması. Bax, bu istiqamətdə problemlər var. Başqa bir problem dediyimiz kimi sənədləşmə ilə bağlıdır.
Sənədləşmədə də əsas problem odur ki, məsələn, bizim icbari sığorta qanunvericiliyimizdə də bir müəyyən irəliyə addımlar atılıb 2011-ci ildən bəri. O addımlardan biri belə oldu ki, əgər ilkin ehtimal olunan zərər cəmi 1000 manatdırsa və yalnız maddi zərərdirsə, iki avtomobil iştirak edib, hər ikisinin sığortası var və burada sürücülər arasında təqsirlə bağlı mübahisə yoxdur. Belə olan halda o dövlət yol polisinin sürücülər arasında məşhur olan bir Forma 4 arayışı var. Yəni, hadisə barədə arayış. O arayış olmadan da təminat verilə bilər. Amma sığorta şirkətlərin əksəriyyəti, hətta mən deyərdim, nədənsə buna getmirlər. Amma biz adətən sığortadan danışırıq. Amma yol nəqliyyat hadisələrinin sənədləşməsində çox ciddi bürokratiya var. Məsələn, təsəvvür edin ki, iki avtomobil dəyir yolda bir-birinə. Hamı gördü ki, bu ara məsafəsini pozdu, ən klassik hadisədir də. Gəldi, dəydi, bir 300 manat ona ziyan dəydi, bir 500 manat da buna ziyan dəydi. Amma bundan ötürü gələk, inspektor gələk hadisə yerinə baxa. Əşəb, amma təcrübədə var idi. Bundan əvvəl məhz yol polisinə xüsusi bir arayış tələb olunmurdu. Yoxdur. İndi məsələ burasındadır ki, qanun icazə verir. Amma sığorta şirkətlərinin bəziləri, ya sığorta agentlərinin bəziləri deyirlər, yox, mütləq arayış gəlməlidir. Yəni, qanun icazə versə də qeyri-rəsmi qaydalar buna icazə verir. Qeyri-rəsmi qaydalar. Hətta ola bilsin, bəzən elə dövlət yol polisi əməkdaşları özləri də deyirlər ki, biz yox, biz arayış verək. Hətta onların da ola bilsin, elə istəyidi bu. Hər halda agentlər, hadisəni araşdıran yol polisi inspektoru, bax, belə bir problem yaranır və görün nə baş verir. Adam inspektor gəlməlidir hadisə yerinə, dövlət yol polisi inspektoru. Ora baxış keçirməlidir, nə müşəkkil çəkməlidir. Sürücülərin izahatlarını almalıdır. Onların bütün sənədlərinin sürətini çıxartmalıdır. Yol nəqliyyat hadisəsi yerinin sxemini çəkməlidir. Özü sxemi iki nəfər hal şahidi güya ki, imzalamalıdır. Ondan sonra bir qərar yazmalıdır. Daha sonra nə bilim, ona bir arayış verməlidir, buna bir arayış verməlidir. Həmin də forma 4-ü verməlidir. Görürsünüz, hara getdi, çıxdı. Görürsünüz, burada belə bürokratiya da var. Və yer gəlmişkən bu qanunvericiliyi nəzərdə tutulub. Məsələn, yol patrul xidməti əməkdaşı bunu özü eləmir. Yol patrul xidməti haqqında təlimatda nəzərdə tutulub. Hansı ki, məsələn, tutaq ki, dünyanın inkişaf eləmiş ölkələrinə baxsaq, tutaq ki, Amerika Birləşmiş Ştatlarına, belə hadisələrin yerinə heç vaxt polis gəlmir. Heç belə hadisələri sığortaçılar özləri araşdırırlar. Yəni, dövlət verir ki, qardaş, mənim bir elə polisim yoxdur ki, gəlsin, o küçədə baxsın. Gedin, özünüz baxın. Hadisəyə qiymət verin sürücülərlə bir yerdə. Mənə məlumat verərsiniz, mən cərməsini yazacağım kim günahkardırsa. Yəni, bax, bu qədər sadə. Bu qədər sadə. O da çəkir 15 dəqiqə. Sorta agent gəlir, baxır, iki dənə şəkil çəkir, bu nətər oldu, belə oldu, yaxud kameraya baxır. Amma o, indi sürücü həm yol polisini gözləməlidir, həm də bir qədər sorta şirkətini gözləməlidir. Hansı ki, yol polisini gözləmək də məcburi deyil. Ha, bizim qanunverici icazə verir ki, yol polisini gözləmə, hər şey aydınsa, özün get polisin yanına. Hadisənin sxemin o qaralamasını, heç təcrübədə heç qaralamaya da ehtiyac yoxdur. Bu göz üstəgəl də gedir dövlət yol polisi əməkdaşının kabinetinin qabağında da bir 3-4 saat gözləyir. Çünki o dediyimiz prosedur var. Otur, özdə belə yaz, burasından qol çək, sürücülük vəsiqəsini ver, sürətini çıxardın filan. Bu 1-2-3 saat çəkir. Üstəgəl ən böyük problem, indi həmkarlarımız da danışacaq o barədə, ən böyük problem qiymətləndirməklə bağlıdır. Sığorta təminatının növünün seçilməsi və sığorta təminatının, belə deyək ki, o miqdarının, həcminin seçilməsi ilə bağlı. Orada çox ciddi problemlərimiz var. Əşad müəllim, məlumdur ki, problemlər sadaladıqca arxası gəlir, artır. Bəli, bəli. Gəlin, birincinin üzərində dayanaq. Sığorta eksperti İlkin İbrahimovun fikrini öyrənəcək. Elə birinci məsələyə, son vaxtlar biz çox tez-tez eşidirik ki, məhz taksi məqsədi ilə istifadə olunan avtomobilləri sığortalamaqdan qeyri-rəsmi də olsa imtina eləyirlər. Niyə və o halda necə etməli? Buyurun. Demək, tək taksi fəaliyyətindən məşğul olanlarla bağlı yox, iki motora kimi, əsasən Bakı şəhərində olan avtomobillərlə bağlı və eyni zamanda avtobuslarla bağlı müəyyən problemlər var. Bu problemlərin kökündə təbiidir ki, bunların sığorta hadisələrinin daha çox tez-tez rast gəlinməsidir. Digər tərəfdən də o problem hansı ki, niyə belə olur məsələsinə qalanda sığorta şirkətləri burada bonus-malus sistemi var. Hansı ki, az qəza eləyəndə bonus gəlir, çox qəza eləyəndə malus olur. Bu sistemin daha ləng işləməsidir. Yəni, adətən bonusla bağlı bütün vətəndaşlar müraciət edirlər.
bonus sistemini alırlar. Yəni daha az sığorta haqqı ödəyirsiniz. Malus məsələsinə gələndə onda bu məsələ ilə bağlı bir qədər də yəni daha dolaşıq sistem edirlər. Hansı ki başqa adamın adına rəsmiləşdirirlər ki bu malus sisteminə yaxınlaşmasınlar. Yəni daha çox sığorta haqqı ödəməsinlər. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfi sığorta şirkətləri ümumiyyətcə daşım demək avtonəqliyyat vasitələrinin mülki məsuliyyətinin icbari sığortasından imtina edərlərmi sualı. Bir mənalı olaraq icbari sığortalar haqqında qanunla bir mənalı olaraq heç bir formada demək imtina edə bilməzlər. Qadağandır. Qadağandır. Nəyə görə qadağandır? Ona görə ki bildiyimiz kimi adından gördüyümüz kimi icbari deyirik biz. İcbari yəni o deməkdir ki dövlət inzibati amillərini nəzərə alaraq, yəni radar sistemi və s. bu hamısını nəzərə alaraq bunlar deyir ki biz məcbur elətdiririk ki vətəndaşlar bununla bağlı mütləq etsinlər sığortanı. Əgər sığorta etməsəz sizə cərimə protokolu gələcək. Əgər hansısa sığorta şirkəti də sizdən imtina etsə, onda onunla bağlı da sığorta şirkətinə inzibati xətalar məcəlləsində müvafiq olaraq protokol tərtib olunmalıdır. Bu protokolu da kim etməlidir? Demək, sığortaya nəzarət orqanı hal-hazırda Mərkəzi Bankdadır. Mərkəzi Bank etməlidir. Çox təəssüf ki, hal-hazırda belə bir ajataj yaranır. Ajataj ona görə yaranır ki, sığorta agentlərinə vətəndaşlar müraciət edirlər. Sığorta agentləri, mən qeyd etmək istəyərdim ki, sığorta şirkətlərinin işçisi deyil. Sığorta agentləri, sığorta şirkətlərinin demək, onlarla bağladıqları müqaviləyə görə xidmət göstərirlər. Ona görə də bu xidmət haqqını sığorta şirkətləri 2 matura kimi vermədiklərinə görə sığorta agentləri də vətəndaşlara deyirlər ki, biz sığorta edə bilmirik, bizə icazə vermirlər. Qaldı ki, yenə də qeyd edirəm ki, sığorta şirkətinlə bağlı əgər hər hansı bir məsələ, problem yaranırsa, onda dərhal vətəndaşlarımız Mərkəzi Bankın 966 qaynar xətti var. 966? Bəli, 966 qaynar xəttlərinə müraciət etmədilər, zəng etmədilər, şikayət etmədilər. Mərkəzi Bankın da nəzarət edici orqanının birbaşa vəzifəsidir ki, həmin şəxsləri aşkar etsin, onunla bağlı inzibati protokol tənbih tədbiri görsün. Bundan sonra, əgər bu hal daha da çoxalarsa, sığorta şirkətinin lisenziyası məsələsinə kimi bu məsələlərdə yəni gedə bilər. Sığorta eksperti Ləman Babayev studiyamızın qonağıdır. Ləman xanım, xoş gəlmişsiniz. İlkin bəy qeyd elədi ki, sığorta şirkətlərinin qanun onlara icazə vermir ki, məhz kiçik mühərrikli avtomobillərin icbari sığortasından imtina etsinlər. Amma qeyri-rəsmi formada olsa da son vaxtlar bu cür xəbərlərə rast gəlirik. Vətəndaş nə etsin bəs? Çox sağ olun. İlkin bəy çox doğru qeyd elədi. Mən gedeyim ki, mən sığorta şirkətinə əməkdaşı deyiləm, mən də sığorta agentiyəm və biz birbaşa olaraq sığorta şirkətləri ilə bağlanmış müqavilə əsasında fəaliyyət göstəririk. Bu baxımdan da biz vətəndaşlara imtina verə bilirik. Həm burada İlkin bəyin də qeyd elədiyi kimi burada komissiyonumuz məsələsi var. Hansı ki biz yazdığımıza görə müəyyən mükafat alırıq. Bəzi rəsmi agentlər mükafat almadığına görə əziyyət çəkmək istəmirlər. Ancaq ən böyük problem odur ki, biz əslində müştəri məmnuniyyətinə görə heç bir müştəriyə imtina vermək istəmərik. Hal-hazırda olan problem budur ki, sistem elə qurulub ki, bu maşınları biz istəsək belə, hətta öz maşınımızı belə biz sistemə vura bilmirik. Çünki sistem bloklayır avtomatik olaraq. Bu bütün onlaynlarda belədir. Baxmayaraq ki, rəqəmsallaşma ilə bağlı bir sıra tədbirlər həyata keçirilir, sənədlər qəbul olunur, qərarlar qəbul olunur. Ancaq biz özümüz girib daxil olub hansısa şirkətin onlayn sisteminə baxsaq, görərik ki, məsələn, Prius kimi markalı, Prius markalı, tutaq ki, Kiario markalı maşınların heç birini biz onlayn belə yaza bilmirik. Bu da haqlı olaraq müştəri narazılığına gətirir, çıxardır əlbəttə. Burada bir yol qalır ki, müştərilər İlkin bəyin də qeyd elədiyi kimi birbaşa olaraq şirkətə getsinlər, şirkətə müraciət eləsinlər və orada da hər hansısa bir səbəblə imtina verirlərsə və ya hansı səbəb ola bilər bu? Orada aytdan belə səbəb göstərirlər ki, sistem işləmir. Bu formada gözlədirlər müştərini günlərlə. Biz bunu səbəb hesab eləyə bilərikmi? Həqiqətən mi səbəbdir bu? Xeyr, yəni sistem bir gün işləmədi, iki gün işləmədi, sistem hər gün işləməyə bilməz, axı bunun texniki təchizat məsələlərinə baxan insanlar var. Belə olduğu halda Mərkəzi Banka şikayət eləsinlər, amma mən eyni zamanda bu kiçik motorlu avtomobillərin sığortalanmamasında mən birbaşa şirkətləri də günahkar görmürəm. Yəni ki, biz bu mövzuya toxunacaq. Çünki bonus-malus sistemini nəzərə alsaq, bu il artıq 50% bonuslar var.
və 50 manatlıq 1.5 mühərrik həcmi olan avtomobil 50 manatdan düşür 27 manat 50 qəpiyə. Təsəvvür edin ki, taksi fəaliyyətinə məşğul olan avtomobillərin əksəriyyəti 1.5 mühərrik həcminə malik olan avtomobillərdir və bunlar da tutaq ki, 27 manat 50 qəpik, 28 manat civarında sığortalanırlar və il ərzində bir neçə dəfələrlə qəza eləyirlər. Qəza elədikcə də hər dəfə şirkət onlara o məbləği ödəyir. Bu baxımdan da, yəni bu mənim subyektiv fikrimdir, mən şirkətləri günahkar görmürəm. Burada tamam başqa bir çıxış yolu tapmaq lazımdır. Böyük ehtimal ki, sığorta haqlarının artması və ya nə. Bir də tariflərin dəyişməsi nəzərdə. Tariflərin dəyişməsi əlbəttə ki, çünki artıq hər şey ayrılması bəlkə taksi fəaliyyəti göstərən şəxslər üçün başqa şərtlər olmalıdır. Eyni avtomobil istifadə edən, ancaq taksi fəaliyyəti ilə bağlı. Taksi fəaliyyəti ilə bağlı bizdə rəsmi lisenziya olmadan fəaliyyətinə heç kəs məşğul ola bilməz. Bəli. Amma gəlin biz baxaq, istifadə elədiyimiz taksilərin neçəsinin lisenziyası var. Bunun özü kölgədə qalacaq. Bu yenə də çıxış yolu olmayacaq. Yəni buna görə mən düşünmürəm ki, yəni o birbaşa taksilərin lisenziyalaşdırılması məsələsi qutarana qədər sığorta şirkətləri taksilərə ayrı tarif tətbiq eləməklə nəsə əldə eləsinlər. Yəni mən bunu çıxış yolu kimi görmürəm, amma dediyim kimi tariflərin çox aşağı olması, sığorta qiymətlərinin çox aşağı olması, icbari sığortada da limitin olmaması, franşizanın tətbiq olunmaması gətirib bu problemlərə çıxardır. Məsələn, biz çoxumuz rast gəlirik, bəzən gedirik, iki maşın bir-birinə toxuşur, bəlkə də orada 50 manatlıq zərər var, ancaq bütün yol dayanır. Onlar polis gözləyirlər, sığorta gözləyirlər. Bəlkə də burada franşiza tətbiq olunmalıdır bu kimi hallarda. Bu sürücülərimizi də, xüsusən də taksi ilə məşğul olan sürücüləri daha məsuliyyətli olmağa sövq edər ki, onlar daha səliqəli maşın sürsünlər, həm özləri, həm də digərləri üçün bu qədər yollarda problem yaratmasınlar. Biz onlar daha məsuliyyətli olmalıdır deyərkən, onlar bu qəzanı yəqin ki, bilərəkdən törətmirlər, deyilmi? Bilərəkdən törətmirlər, təbii ki, heç kəs bilərəkdən eləmir, ancaq insanın özündən də müəyyən qədər məbləğ sərf olunacaq ora. İnsan daha daha ehtiyatlı ola bilər də. Yəni, yenə deyirəm, bir var 50 manatlıq xətər də deyəndə biz sığorta şirkətini çağırırıq. Bundan ötəri polis gəlir, sığorta şirkətinin əməkdaşları gəlir, sonra o back office işçilər deyirik, onlarda bir o qədər sənədləşmələr gedir. Bunların hamısı əlavə vaxt itkisidir, əlavə maliyyə itkisidir. Ləman xanım, eyni zamanda həmin o sürücünün də haqqı da icbari sığorta edib 50 manat dəyərində zərər olsun, istər 150 manat olsun, 550 manat. Həmin. Əgər belə bir xidmət varsa, o da xidmətindən yararlanır. Mən razıyam. Mən sürücüləri də haqlı görürəm. Çünki onlar da icbari sığorta alırlar və hal-hazırda qanunvericiliyin bizə aşıladığı təqdirdə onlar 100 dəfə də qəza eləsələr, 100 dəfə də ödənişi alacaqlar. Ancaq sığorta şirkətlərinin də vəziyyəti göz qabağındadır. Yəni, onları da biz özümüzü bir onların da yerinə qoyaq ki, biz olsaq necə edərdik? Bəlkə bizim də sığorta şirkətimiz var. Bir sahibkar kimi necə edərik? Və əlbəttə ki, onda onlara da haqq qazandırıram ki, doğrudan da 27 manat 50 qəpiyə maşın sığortalayıb, il ərzində ona 10 min xərc çəkmək onları uçuruma aparır. O zaman çıxış yolu nə olmalıdır? Bu sualın cavabını qısa aradan sonra araşdıracaq. Sabaha saxlamadan avtomobillərin icbari sığortasında meydana çıxan problemlərdən danışırıq və qısa aradan öncə Ləman xanım bildirdi ki, taksi fəaliyyəti göstərən avtomobilləri sığortasından imtina edildikdə nələr edə bilərik, təkliflər olmalıdır. Alternativləri İlkin müəllim səsləndirəcək. Buyurun. Alternativ kimi, məsələn, sığorta fəaliyyətindən məşğul olan taksilərlə bağlı və s. bundan bağlı birinci növbədə biz bilirik ki, sərnişinlərin orada xəsarət ala bilər və s. bundan bağlı. Hansı ki, bu da yenə icbari sığorta ilə qarşılanır. Hansı avtonəqliyyat vasitələrinin mülki məsuliyyətinin icbari sığortası. Hansı ki, 10 nəfərə kimi əgər avtomobildə vətəndaş varsa, bu demək sürücünün yaxın qohumu deyilsə, onda demək həmin şəxslər 750, 1500, 3000 və 5000 manat ölüm halında 10 nəfərə, yəni 50000 manata kimi sığorta təminatı alır. Siz təsəvvür edin ki, gəlin belə deyək, 50 manat verməklə siz 5000 manat əmlakınıza dəymiş zərərə görə, yəni qarşı tərəfə və 50000 manat da xəsarət almış vətəndaşlara görə sığorta təminatı alırsınız. İndi bunun hamı özü müəyyən eləsin ki, bu nə dərəcədə yaxşıdır, nə dərəcədə yaxşı deyil. Əslində çox yaxşıdır. Nəyə görə? Bu sosial sığortadır. Dövlət yəni bunu fikirləşib və vətəndaşların belə çox problemlərinin olmamasını arzu edib.
Digər tərəfdən bunun çıxış yolu kimi, hansı ki, əgər taksi fəaliyyətindən məşğul olan sürücülər varsa, təbii ki, rəsmini nəzərə tuturam, onda fərdi qəza sığortasını almaqları məsləhətdir. Fərdi qəza sığortası da odur ki, əgər sərnişin qismində hansısa vətəndaş varsa, onda o zaman xəsarət aldığı halda sığorta kompensasiyası verilir. Bu, həm sığorta şirkətlərinin sığorta kompensasiyasında yüngülləşməni əlavə edəcək, həm də sığorta şirkətlərinə əlavə olaraq sığorta haqqında qazandıracaq. Əlavə olaraq bir məsələndə ki, hansı ki biz bayaqdan danışırıq ki, görürsünüz 27 manat 50 qəpik biz bonus sistemindən danışırıq. Amma malus sistemi bugünə kimi işləmir. Bu da sığorta şirkətlərinə çox böyük təsir edir. Niyə işləmir ki? Ona görə işləmir ki, məsələn, sizin avtomobiliniz var. Siz bu il avtomobillə bağlı bir 3 il, 4 il demək sığortanı hansı ki sığorta haqqı verirsiniz. Sığorta hadisəsi olmur. Siz minus o hər il 5% bonus alırsınız. Amma bir ildə oldu, bir il olandan sonra siz əlavə olaraq 5% sığorta haqqını əlavə ödəməlisiniz. Onda nə edirsiniz? Siz onda öz adınızı eləmirsiniz, mənim adım eləyirsiniz. İtibarnamə alırsınız, mənim adım eləyirsiniz. Bu da qanunvericiliklə doğrudan da yəni sığorta şirkətlərini çox pis vəziyyətdə qoyur ki, haqlı olaraq sığorta şirkətləri də bu hissələrdə narazılıq edirlər. Ki, yəni bu məsələlər əsasən sığorta şirkətlərində olsa və əlavə olaraq da sığorta haqları ilə yanaşı sığorta kompensasiyalarının qalxmağının tərəfdarıyam mən. Nəyə görə? Ona görə ki, bugün məsələn, daha çox sığorta hadisələri olur. Məsələn, 10.000 manatlıq, 5.000, 7.000 manatlıq olur sığorta ilə bağlı qəzalarda zərərlər. Və onda avtomatik olaraq 5.000 manat hissəsini sığorta şirkəti ödəyir, qalan hissəsində vətəndaş qalır belə. Onda nə etməlidir? 2011-ci ildən bilirik ki, icbari sığortalar haqqında qanun qüvvədədir. Və 2011-ci ildə müəyyən olunub ki, bizim demək motora görə 50-250 manat arasında sığorta demək haqqı və 5.000 manat sığorta kompensasiyası nəzərə tutulub. İndi siz baxın, 2011-ci ildən bu yana devalvasiya olub, qiymət qalxımları olub, həm avtonəqliyyat vasitələrinin detallarında qalxmalar olub, maşınların da qalxmalar olub, əmək haqqlarında qalxmalar olub. Sığortanın həmin bu hissələrində, həm sığorta haqlarında, eyni zamanda həm də sığorta kompensasiyalarında artmalar olmayıb. Ona görə də hesab edirəm ki, hər ikisi paralel şəkildə qalxsa, bu məsələ ilə bağlı... Qiymətlərin artımı problemin həllinə nə qədər təsir edir? Qiymətlərin artımı, yəni tək qiymətlərin artımı bu problemin heç bir formada həllinə gətirib çıxarmayacaq. Amma artımını da siz təkcə edirsiniz. O zaman niyə qiymətlər artırırıq? İndi mən onu deyirəm, qiymətlərin artımı və sığorta kompensasiyası. Siz 50 manatı 100 manat edəcəksinizsə, siz kompensasiyada 5.000 manatı 10.000 manat etməlisiniz. Ona görə etməlisiniz ki, hər iki halda, hər iki bu balanslı şəkildə olacaq. Sığorta şirkəti, sığorta ödənişlərindən bağlı problemləri bugün nəyə görə yaradır? Ona görə yaradır ki, qiymət məsələsində daha az eləsin ki, hansı ki, bir asada saxlasın ki, zərərliyə gəlib çıxmasın. Vətəndaş nəyə görə edir? Narazılıq edir. Bu deyir ki, 50 manat verir, 5.000 manatın niyə yuxarı olmamalıdır ki bu? Yəni, bu hər ikisi paralel şəkildə olmalıdır. Biri digərinin əksi olmamalıdır. Qəzaların statistikasına baxanda onların neçəsi 5.000 manatdan yuxarı xərc tələb edən qəzalar olur ki? Qəzaların tək biz bir... Çox az. Demək, çox az. Məncə də çox az olmalıdır. Bir məsələ ilə bağlı yoxdur. Biz bir avtomobilin il ərzində neçə dəfə sığorta hadisəsi törətdiyinə baxmalıyıq. Ola bilər ki, bundan bağlı, məsələn, bugün qəza olub 10 dənə, 20 dənə, 30 dənə. Amma biz bunu 365 günə böləndə, görün neçə dənə qəza olur və neçə dənə hər hadisə üzrə sığorta kompensasiyası verir. Buyurun, Rəşad müəllim, sizin fikrinizi öyrənin. Maraqlı bir məsələ var. Əslində, o sığortadan imtina, yəni qeyri-rəsmi və yaxud qanunsuz imtina, arxasıca da sığorta təminatının həcmi və belə deyək ki, variantı. Orada doğrudan da ciddi problem var. İndi ilkin bəyin təklifi də maraqlı təklifdir. Amma burada ikinci bir pozitiv bir şey də var. Onu yaxşılaşdırmanın pozitiv bir yolu da var. Məsələn, bu ilkin bəyin dediyi biraz sosial baxımdan neqativdir. Çünki konkret avtomobil sahibinin xərcləyəcəyi pul artır. O sığorta şəhadətnaməsini almağa bayaq 50 manat verirsə, yəni 70 manat verəcək ya 100 manat verəcək. Ən azı. Xoşuna gəlməyəcək. Amma bunun pozitiv bir şey də var. Özür, bizim qanunvericilikdə də var. Dünya təcrübəsində də çox yaxşı istifadə olunur. Sığorta hadisələrinin qarşısı alınma tədbirləri. Məsələn,
Bizim İlkin bəy, siz bu işin içində daha dərindən varsınız da. İndi biz də maraqlanırıq. Dünyanın hər yerində yol hərəkət təhlükəsizliyini idarə edən oyunçulardan biri sığortaçılardır. Hətta dövlətə, hökumətə konkret təkliflər verirlər ki, filan şey eləyin, bəşmən şey eləyin, filan şeyə nəzarət sərtləşdirin ki, yol nəqliyyat hadisələri azalsın. Bax, qarşı alınma tədbiri budur. Bizim də icbari sığortalar haqqında qanun da göstərilib ki, icbari sığorta növü üzrə toplanmış sığorta haqlarının 1% o qarşı alınma tədbirlərinə xərclənməlidir. Məsələn, Azərbaycanda o pul 1 milyona yaxın pul eləyir. Xərclənir mi bizdə? Bilmirəm, məncə yox. Çünki görməmişəm. Əgər yol hərəkət məlumatlı deyilik, amma yəqin ki, icbari sığorta bürosu və Mərkəzi Bank nəzarət edici orqan buna lap yaxşı cavab verə bilər. Çünki xərçəngin səlahiyyətlər bunu deyirlər. Mən sizə bir şey deyim. Biz yol hərəkət təhlükəsizliyinə məşğul olan bir adam kimi deyə bilərəm ki, görməmişəm. Ən azından bir dənə plakat görmüsünüz ki, sığorta şirkəti və yaxud da hansısa icbari sığorta bürosu deyin ki, filan şey eləməyin. Bu da yoxdur heç. Sosial çarx da yoxdur. Hansı ki, qarşı alma tədbir birisi nədir? Sürücü hazırlığı işinə müdaxilə, avtomobillərin texniki vəziyyətinə, texniki baxışa müdaxilə və s. Yəni, problemlər budur. Bax, bu istiqamətdə işlər görülməlidir ki, yəni, sığorta şirkəti deyir ki, bəli, mən zərərlə işləyirəm. Ona görə ki, sığorta təminatında çoxlu pul xərcləyirəm. Sığorta haqları da bunu qarşılamır. Qardaş, onda gəlin çalışaq, elə eləyək ki, sığorta hadisələr az olsun. Pul xərcləməyin də qalsın orada, fondda. Yəni, görürsün, qarşılanma tədbirləri. Sonra ikinci məsələ. Məsələn, indi belə çıxır ki, biz sığorta haqları aşağıda, sığorta şirkətləri bu xidmətdir də, bir dənə publik xidmətdir. Bunun keyfiyyətini aşağı salırlar. Məsələn, təminatı aşağı salırlar, imtina eləyirlər yeri gəlmişkən, o da keyfiyyətin aşağı olması deməkdir. Və yaxud da bəzən süründürməsiliyə yol verilir, müxtəlif bəyanlar axtarır ki, subrogasiya olsun, imtinalar olsun və s. Deməli, bunu əgər belə bir problem varsa, hökumətin qarşısında iqtisadi cəhətdən əsaslandırmaq lazımdır və ortaya qoymaq lazımdır ki, biz bu xidməti, yəni bu sığorta xidmətini bu keyfiyyətdə göstərmək istəyiriksə, sığorta haqlarına yenidən baxmaq lazımdır. Bir məsələn, əsaslandırma olsa, mən düşünürəm ki, ciddi əsaslandırma olsa, hökumət də bunu qəbul edər, bəs də cəmiyyət də qəbul edər. Orada problem yaşanmaz. Biz bu məsələyə qayıdacağıq. Bir də, Sarıxan, çox maraqlı bir üçüncü məqamda var. Bu icbari sığorta sayəsində bizim sığorta şirkətləri arasında rəqabət yoxdur. Bunu qanunqa davam eləyir. Çünki, məsələn, tutaq ki, aşağı güzəşt tətbiq eləmək, nə, mükafat vermək yolu ilə müştəri cəlb eləmək olmaz. Amma qanunda rəqabət yaradacaq bir müddəa var. Sığorta təminatının əvəzləşdirilməsi belə deyək də. O nə deməkdir? Mən ən yaxşı şirkətdə öz məsuliyyətimi sığortalayıram, əminəm ona. Pulum ona verirəm də. Və qanun deyir ki, belə olan halda sən zərərə məruz qalanda, baxmayaraq sənə zərər vuran başqasıdır, onun da sığortası başqadır. Sən öz şirkətindən də təminat ala bilərsən. Bax, o rəqabət yaradar. O da təcrübədə tətbiq olunmur. O sığorta şirkətlərinin arasında mübahisə doğurdur. Olsundur, bu görürsünüz, bax, sığorta ona gedə bilmirlər. Sabahları bəlkə mən özümdə sığortaladım o qarşı tərəfin avtomobilini. Sabah bəlkə bunlar daha yüksək edəcəklər, daha yüksək pul verəcəklər. Bu görürsünüz, rəqabətdir. Mübahisə yarandığına görə hələlik qanunda var, tətbiqi yoxdur. Onu tətbiq eləsələr, o da biraz bəlkə də... Niyə rəqabətdən qaçıblar sizcə? Bir məsələndə... İlkin bəy dediyinə görə. Yəni, orada bir-birlərinə qarşı inam daha azdır. Məsələn, bazarda elə şirkət var ki, o özün arxayındır, gələcək bütün müştərilər razı sala. Yəni, müştəri deyək də, indi burada biraz... Razı salandan sonra mı gedəcək orada sığortalama? Öbürsü, yəni bazarın yarısını götürdü əlinə, öbürsü də qalacaqlar bu ortalıqda. Digərlər rəq o şirinləndirici vasitələrdən istifadə eləmək olmaz. Məsələn, qiymətdə güzəşt olmaz, üstündə sənə filan mükafat verim, 5-5 şey verim, olmaz. Amma bu özü bir rəqabət mühitidir ki, qardaş, mən yaxşı zəmanət verirəm, gəl məndə sığortalan. Hadisə olanda da gələsən yanıma. Nəqliyyat məsələləri üzrə ekspert Elmətin Muradlı studiyamızın qonağıdır. Elmətin bəy, bir qədər əvvəl sığorta agentləri bildirdilər ki, İlkin bəy də bu məsələ bildirdi. Məhz kiçik mühərrikli avtomobillərin qeyri-rəsmi formada sığorta şirkətləri imtina edirlər və bu da müəyyən mənada tariflərin artmasına şərait yarada bilər. Və tariflərin artması eyni zamanda xidmətin yaxşılaşmasına da xidmət göstərəcək. Necə düşünürsünüz? Bu həqiqətən belə olacaq? Bu əsasən bu taksi fəaliyyəti ilə məşğul olan sürücülərin yaratdığı bir mənzərədən doğan bir vəziyyətdir. Çünki onların törətdiyi hadisələrin sayı çoxdur. Və mən Bakı Şəhər Dövlət Yol Polisi İdarəsində o hadisə şöbəsi ilə
tez-tez ünsiyyatda oluram. Demək olar ki, bu Priusların iştirakı ilə baş verən qəzalar haradasa 70% artıb. Düzdür, əksəriyyəti maddi zərərlə nəticələnən hadisədir, amma istənilən halda bu sığorta hadisəsi sayılır. Yəni, hətta bir güzgü qırıldız, o da artıq sığorta hadisəsi sayılır. Ona görə sığorta şirkətləri qanunda nəzərdə tutulmadığı halda bu məsuliyyəti boyunlarından atmağa çalışırlar. Amma halbuki qanunda belə hallar nəzərdə tutulmur ki, filan markalı maşınlar tez-tez qəzaya düşür, mən onu sığortalamıram deyib imtina edə bilməzlər. Bilirsiniz, bizim sığorta şirkətləri ilə bağlı problemlərimiz çoxdur. Məsələn, bu problemin də kökündə elə icbari sığortalar bürosunun məsələləri düzgün nizamlamamasından gedir. Nədir burada söhbət? Biz dəfələrlə bu mövzuya toxunmuşuq. Məsələn, 9707 qısa məlumat xidməti var. Ora siz maşınınızın nömrəsini yazıb göndərsiniz. Oradan sizə mesaj gəlir ki, sizin maşınınızın sığortası qüvvədədir. Biz onu dəfələrlə təklif eləmişik ki, nə olar, bir dəlmə, ora 4-6-7 rəqəm əlavə eləyəcəksiniz. Edin ki, bu filan tarixə dək qüvvədədir. Mən deyək ki, bugün saat 23:59-da mesaj göndərirəm. Siz mənə cavab verirsiniz ki, qüvvədədir. Artıq 0:00-dan sonra bir neçə saatdan sonra bitti. Qüvvədən düşür. Bir 30 saniyədən sonra qüvvədən düşürmüş bu. Mən də sabah otururam, arxayın maşın sürürəm, baxıram 50 manat cərimə gəldi. Qardaş, buna yaz ki, sizin maşınınızın sığortası bu tarixdə bitir də. Yəni bu onsuz da bu mesajı göndərirsən. Hərflərin sayına görədirsə, bunu sürücülərə desəsiz ki, bizə 20 qəpik ödəyin, biz ödəyək sizə onu. Amma bunu vətəndaşa eləməyin də. Bu mesajı göndərirsən, amma yarımçıq göndərirsən. Sığorta gəlir. Yəni, illərdir bunu eləmirlər. Sonra, məsələn, sürücülərimizin unutduğu bir çox hallar var ki, Ərşad müəllimlə də biz bu barədə dəfələrlə söhbət eləmişik. Bəzi insanlar etibarnamə ilə maşın alır və yaxud da lap belə gedib qeydiyyat, təkrar qeydiyyat prosesindən keçir, öz adına keçirdir. Amma unudur ki, gedib sığorta müqaviləsində öz adına keçirsin. Belə olan halda sığorta müddəti bitəndə maşını alan şəxsə mesaj gəlmir. Çünki satan şəxsin məlumat bazasında telefon nömrəsi var. Telefon SMS gedir ona ki, məsəl üçün 15 gün əvvəl qanuna görə artıq məlumat vermək lazımdır. 15 gün qabaq. Belə şey nəzərdə tutulmur. Yox, məlumat verirlər. Artıq sistemi işə salıblar. Məlumatı SMS şəklində göndərəndə məlumat gedir maşını satan şəxsə. Onun da nəyinə lazım maşın satdığı şəxsə zəng eləsin ki, qardaş, mənə mesaj gəlib, get maşını vaxtında sığorta al. Eləməli də deyil. Yəni, dəfələrlə, yox, bu deməli də deyil onsuz da. Yəni, mənəvi bir məsələdir. İstəsə deyə də bilər, deməyə də bilər. Ya da ki, adam var ki, ayda bir maşın satır, durub hamısına bir-bir zəng eləyəsi deyil ki. Ona görə vətəndaşlar da biraz ayıq olmalıdırlar belə məsələlərdə ki, bu sığorta müqaviləsini də öz adlarına keçirsinlər ki, sistemdə onların telefon nömrəsi qeyd olunduğu halda onlara mesaj gələcək. Yəni, bu boşluqları da sığorta şirkətləri aradan qaldırmalıdır. Ərşad müəllim qeyd elədi, 1 milyon manata yaxın onlar il ərzində təbliğat işlərinə pul ayırmalıdırlar. Biz görürük sığorta şirkətləri nə işlə məşğul olur. Bir də görürsünüz, həm hansı sığorta məktəbdə qələm paylayırlar, ya da flashcard və s. Bununla da bitdi. Bukletdə, öz bukletlərin. Özləri təbliğata xərcləyəcəkləri pulları özlərinin reklamına xərcləyirlər. Əslində, adını da qoyurlar ki, biz bu işləri gördük. Siz özünüzü reklam elədiniz sadəcə. Başqa hansısa bir çarx çəkdiniz, ya Ərşad müəllimi çağırdınız, ya mənə bir dəvət elədiniz ki, gəlin oturağın bir yaxşı layihə işləyəyin, adını da qoyağın ki, yol nəqliyyat hadisələrinin sayının azaldılması. Sığorta şirkətləri bəli, doğrudan da maraq göstərməlidirlər ki, hadisələrin sayı azalsın. Çünki, yəni, baxın, o Priuslara niyə sığorta eləmirlər? Çünki hadisə çox olur. Bəs onun qarşısını almaq üçün nə iş görürlər? Dövlətə nə təklif verdilər ki, məsələn, o maşınlar gəlməsin və yaxud da o taksi sürücüləri bir nəzarətə götürülsün, bunların içində narkotik vasitələrə marağı olanlar var, sürücülük hüququ olmayanlar var, sutkanın demək olar ki, üçdə ikisini işləyənlər var, dayanmadan, fasiləsiz və o da gətirir, hadisəyə çıxarır. Bax, bu istiqamətdə sığorta, hansı sığorta şirkətini deyin ki, çıxıb bir maarifləndirici bir veriliş yaradıb. Gəlib, məsələn, sizdən xahiş edir ki, ya Vüsaliyyə xanımdan xahiş edir ki, gəlin, bir dənə də bu mövzunu qoyaqın. Biz sığorta şirkəti olaraq bu işdə maraqlıyıq. Bunun bağlısında bizdən xahiş eləməyə ehtiyac yoxdur. Yəni, ən azından bir təklif versinlər də. Demək olar ki, ölkədə fəaliyyət göstərən bütün dövlət qurumlarından özəl sektora qədər hər kəsin sosial şəbəkələr üzərindən öz səhifəsi var və oradan hər kəs öz təbliğatını aparır. Yəni, burada da çox rahat apara bilərlər. Təəssüf olsun ki, nümayəndələr studiyamızda yoxdur deyə biz onların birbaşa münasibətini öyrənə bilmirik. Buyurun. Söhbət təkcə maarifləndirmədən getmir. O qarşılanma tədbirləri əməlli başlı, məsələn, dünyanın ölkələrinə fikir verir, bayaq da dedim, hökumətə təzyiqdən gedir, lobbiçilikdən gedir, nə bilim,
avtomobillerin texniki vəziyyətinə bağlı bu tipli məsələlərdən gedir. Yəni bu dünyada ən yaxşı mübarizə metodudur. Məsəl üçün bax bu dəyər müsbətə doğru dəyişir. Təbii, müsbətə doğru ki, bax belə boşluq var, bu boşluğu aradan qaldırın ki, hadisələr olmasın. Üzr istəyirəm Ərşad müəllim. Məsələn elə bir ekspert qrupu çağıra bilərlər ki, Avropadan, başqa-başqa ölkələrdən ki, xahiş edirik, gəlin bizdə bu yol nəqliyyat hadisələrini tutaq ki, hansısa bax bir Heydər Əliyev prospektində baş verən hadisələrin təhlilini bizə verin. Nə bilim, başqa bir hadisələrin, içkili törənən hadisələrin bir təhlilini verin. Təhlilini alar, dövlət qarşısında məsələ qaldırar. Qanunvericilik səviyyəsinə qədər gedər çıxar ki, biz bunu təhlil eləmişik sığorta şirkətləri olaraq. Baxı, beynəlxalq sığorta şirkəti ilə əməkdaşlıq elədik. Xahiş edib bu məsələləri nəzərə alın. Dövlət onu nəzərə alacaq. Amma hanı o təhlil yoxdur. Onlar ancaq təhlili nəcə aparırlar? Müştərilərin nömrələrin o ondan alsın, bu bundan alsın. Mənim 5 il bundan qabaq satdığım maşına görə də zəng eləyirlər hələ də ki, filan maşının sığortası bitib. Bunlar bu işlə məşğuldur, xırdapara işlər. Niyə? Çünki o agent nə baxsa 5 il bundan qabaq o mobil nömrələri əldə eləyib. Bu gündə elə ancaq onunla işləyir. Dəfələrlə də deyirsən, satmışam, yenə növbəti ilə yenə zəng olur. Əlbəttə müəllim, gəlib bir daha həmin o faktın üzərinə qayıdaq. Qeyd edilir ki, məhz taksi fəaliyyəti göstərdikləri üçün mühərriki 2-yə çatan avtomobilləri, kiçik mühərrikli avtomobilləri icbari sığorta etmir qeyri-rəsmi olaraq sığorta şirkətləri. Bu deməkdir ki, həmin o taksi sürücüsü icbari sığortası olmadığı üçün fəaliyyət göstərməyəcək və gündəlik əmək haqqından demək olar ki, məhrum olacaq. Və ya da ki, fəaliyyət göstərəcək, radara düşəcək, cərimə olunacaq. Taksi sürücüsü nə etsin bu zaman? Bu, mən icazə versin, bir şey deyim. Deməli, söhbət taksi sürücüsündən getmir. Ha, bu niyə görə? Çünki, bayaq siz də dediniz, xanım da dedi ki, Azərbaycanda taksi fəaliyyəti ilə məşğul olanların uzaq başı 5%-nin rəsmi fərqlənmə nişanı var. Heç onu heç kim bilmir ki, taksi sürücüsüdür. Məsələn, həmin Prius mənim də olsa həmin heylə yanaşacaq. Yəni, eyni aqibətlə qarşılaşacaq. Həmin Kiario məndə də olsa, gedəm ki, məsələn, Ərşad Hüseynovam. Onda bəlkə hə, deyərlər ki, Ərşad Hüseynovdur. Yəni ki, ehtiyat məsələcək. Amma elektron sistemə girəndə mən də bloklanacağım orada. Problem o deyil, problem taksi deyil. Sadəcə olaraq, problem odur ki, bunların verdiyi sığorta haqqı və bunun qarşılığında sığorta şirkətinin ödədiyi təminat bir-birinin kompensasiya eləmir. Bunlar belə düşünürlər. Ona görə də xidmətin keyfiyyətini aşağı salırlar. Başqa işlər görmək lazımdır. Mən eləmək istəyirəm. Buyurun, buyurun. Biz indi danışırıq, indi daha çox aktualdır 2 motora qədər. Amma artıq bir çox şirkətlər 2500 kub santimetre o qədər olan avtomobilləri belə blokluyurlar. Və ya komissiyadan imtina edirlər. Yəni, arzu eləmirlər bunları yazmağı və agentlərlə müqavilədə də qeyd edirlər. Yəni, bu getdikcə bu proseslər artacaqdır. 2 motora qədər olan maşınlarda da eyni hal oldu. Əvvəlcə 1-2 şirkət başladı onu qadağan eləməyə. Sonra yükləmələr getdi digər şirkətlərin üzərinə və onlar da batanda artıq onlar da ləğv elədilər. Və indi eyni məsələ 2500 kub santimetr olan mühərrik həcminə qədər olan maşınlar üçün də tətbiq olunur. Çünki onlardan da çoxu Mercedes markalı 90-cı illərin maşınları, nə bilim, bunlar daha çox taksi fəaliyyəti göstərir. Ümumiyyətlə, zərərli kimi qeyd edirlər. Yəni, bir 2 ildən sonra biz eyni problemi 2500 kub santimetrə qədər də deyəcəyik. Çünki bu gedişat ona gedir. Artıq bir demək olar ki, 3-4 şirkət onu qadağan eləyib. Yüklənmə artacaq digər şirkətlərə və növbəti ildə biz artıq onları da qadağan eləyib. Ləmə xanım, nə təklif edirsiniz? Mən təkliflərlə bağlı demək istəyirdim. Deməli, bayaq İlkin bəy dedi, bonuslarla bağlı malusa heç kəs getmir. Çox yaxşı bir haldır ki, son dövrlərin bəlkə də ən yaxşı bir halıdır ki, bu sığorta sektorundakı 2021-ci ilin noyabr ayında artıq bu istənilən adamın adına maşın yazmaq məsələsi sistemdən götürüldü. Yəni, Ədliyyə Nazirliyi ilə İcbari Sığorta Bürosu arasında bir qarşılıqlı transfer oldu və buna görə də artıq biz avtomobil məlumatlarını və şəxsiyyətin vəsiqən danlarını yazanda biz artıq görürük ki, sistem bizə bildirir ki, bu adamın bu maşınına aidiyyəti var, qanuni yolla və ya yoxdur. Qanuni asıllığı yoxdursa, avtomatik olaraq imtina verilir. Bu, çox yaxşı bir haldır, sırf olaraq bonus məsələsinə görə. Çünki əvvəllər bəzi sığorta agentləri bir neçə PIN kodu götürürdü və onun adına dayanmadan bütün maşınları yazırdı deyə biabırçı bir nəticə çıxırdı ortalığa. Amma çox yaxşı ki, indi artıq ancaq avtomobil sahibini və ya rəsmi davernisi olan adam, etibarnaməsi olan adamın adına yazmaq olur. Bu, özün əlbəttə ki, müəyyən qədər artımlar da göstərəcəkdir. İndi mənim əlimdə statistika yoxdur, düzdür. Amma kiçik də olsa, mən əminəm ki, bu yığımların statistikasına öz müsbət təsirini göstərəcəkdir. Amma bu da tam çıxış yolu deyil və
Mən düşünürəm ki, sığorta haqlarında, icbari sığorta haqlarında müəyyən indekslər tətbiq olunmalıdır. Məsələn, sürücü təcrübəsi nəzərə alınmalıdır orada. Taksi fəaliyyəti ilə bağlı bayaq dedik. Ancaq taksi fəaliyyəti ilə bağlı olanda məsələ burasındadır ki, icbari sığorta bürosu, mən bilmirəm düzü qanunvericilikdəki vergilər nazirliyindən nə qədər onların transfer məsələləri var. Yəni inteqrasiyalar var, yoxdur. Bildiyim qədərində yoxdur. Məsələn, qanunvericilikdə belə bir məsələni qaldıra bilərlər, vergilər nazirliyindən inteqrasiya tətbiq eləyə bilərlər ki, avtomobil əgər taksidirsə, avtomatik olaraq ona yuxarı indeks hesablansın. Şərtlər dəyişməlidir bir. Yox, belə məsələ, mən bir məsələni deyim də. Yəni biz indi belə danışırıq. Və əgər... çox üzr istəyirəm, bir də xitamla bağlı bayaq deyəcəm. Elmədi müəllim çox doğru vurğuladı. Bu da ən böyük problemdir ki, bizdə avtomobillər satılır, adam alır bir aydır, sığorta eləyir və ya hal-hazırda etibarnaməsi olmayan adamın adına maşın sığortalamaq olmur da. Mən gedirəm maşın almağa. Tutaq ki, İlkin bəydən maşın alıram, İlkin bəy öz adına sığorta alır və avtomatik maşını satır mənə. Mən 365 gün İlkin bəyin sığortası ilə avtomobil idarə edirəm. Mən qaza eləsəm də ona cərimə balı ona gedir və istənilən halda yəni bu doğru yanaşma deyil. Burada biz ümumiyyətlə icbari sığorta bürosu həm də sığorta şirkətləri xitamla bağlı məsələlərə biraz daha sadələşdirməlidirlər. Hal-hazırda xitam məsələsi biraz qərizdir. İnsan getməlidir, şirkətə ərizə yazmalıdır, özünün bank hesabını təqdim eləməlidir, o vəsait ona geri qayıtmalıdır. Bunu isə əksəriyyət insanlar edə bilər. Onun təbliğat vasitəsilə insanlara çatdırsalar, bəli, İctimailəşdirsələr faydalı olar. Bugün biz bir mövzunu da bir dəfə aktuallaşdırdıq. Heç buna bir geri dönüş olmadı, bir reaksiya olmadı. Nədir problem? Məsələn, deyək ki, sığortanın müddəti bitdi, bizə cərimə gəldi. Cərimə gəldi, sürücü fikirləşir ki, 20 gün vaxtım var, 20 gündən sonra gedib eləyərəm. Axı, bu 20 gün müddətində o sığorta qüvvədə sayılır, sayılmır. Sayılmır. Məsələ budur. Sayılmır. Düzdür, sayılmır. Bu 20 gün ərzində hadisə törətsə, bəli, qarşı tərəf ona heç bir ödəniş eləməyəcək, aləm deyəcək bir-birinə. Ki... Bunu bir dəfə sığorta şirkəti çıxıb harada ictimailəşdirib, heç yanda. Bir... Sanki onlara, belə qıraqdan baxanda belə görünür ki, sürücülərin başına gələn bu hadisələrin hamısında sığorta maraqlıdır. Belə xoşuna gəlir ki, sürücü cərimələnsin, sürücü zərərə düşsün, nə bilim, subroqasiya qaydasında geri alınma baş versin. Halbuki həmin o vəsait, həmin o məbləq onlardan çıxır. Bu 20 gün burasındadır ki, gəlin birimizi dinləyək dostlar. Məsələ burasındadır ki, bizim sürücülərimiz anlamalıdırlar ki, sığorta onlara radarın 50 manat cərimesinə görə lazım deyil. Sığorta onlara hadisə hər an ola bilər. Risk faktoru danılmazdır. Xüsusən də fərqi yoxdur, şəxsi istifadə və ya taksi istifadəsi və ya digər məsələlər. Yəni, bu sığorta cərimeyə kimi baxırıq deyə biz sığortaya. Ona görə bu problemlərin hamısı ortalığa çıxır. Biz amma sığortaya təminat kimi baxmalıyıq. Bəli. Özümüzün güvənliyimiz üçün baxmalıyıq. Dərk eləməliyik. Bəli, əgər biz onu dərk eləsək, biz heç gözləmərik bizim müqaviləmiz bitsin. Bitən saniyədə verim maşını saxlayayım kənarda, zəng eləyim ki, amanda mənim sığortamı yaz, radar çəkir. Biz onu 30 gün qalmış artıq yeniləməliyik ki, köhnə qutaranda avtomatik yenisi gəlsin. Bir sözün, bizim özümüzün sığorta anlayışına yanaşmamız dəyişməlidir. Bəli, əlbəttə ki. Ümumi sığorta anlayışı bizdə dəyişməlidir. Biz sığortaya cərimə mexanizmi kimi baxmamalıyıq. Problem budur. Biz sığortaya təminat kimi baxmalıyıq. Bu illər ərzində niyə bu təfəkkürü dəyişə bilməmişik? Sizcə səbəb nədir? Ərşad müəllim qeyd elədi az öncə. Yəni o 1 milyonun heç bir qəpiyini o təbliğata xərcləmirlər. Təbliğat, lobbiçilik. Amma bunu qoyaq kənara. Bütün bu illər ərzində sığortadan faydalanan insanlar da olub ki, sığorta hadisəsi baş verib və sığortaladığı üçün hadisələrdən ziyanlı çıxmayıb o qədər. Bunun da üstün tərəfi var və bunun özü də ətrafa bir nümunə verir. 70% da belə zülümlə alıb da o pulu ki, 5 dəfə get, 6 dəfə get, danış, qiymətləndirmədə aşağı qiymət qoyur. Gedirsiniz servis, rəsmi servis, bir qiymət qoyur. Aparırsınız sığorta deyir ki, yox mən bunu belə görürəm. Ölxanadan filan detalı ala bilərik. Qardaş, axı, icbari sığorta haqqında qanunda... Təzə maşındır, mən niyə ölxanalarda gəzməliyəm ki? Qanunda, axı, rəsmi servis təminatı deyilən bir şey yoxdur icbari sığortada. Biz kasko eləyiriksə, rəsmi təminat alırsa... Yoxda, yəni, təminatlı bir məntəqədə də bu yalan danışa bilməz. Biz 20 il maşınını sürürük, maşın gedir xəta eləyir və biz istəyirik ona rəsmi servisdən olan təminat alaq. Yəni, biz necə, dediyim kimi, bizə insanlar sığortaya cərimə mənbəyə kim baxır və
hadisədə dəyərləndirməyə çalışır ki, 300 manat dəyibsə, qoy 500 manat alım, 300-ü maşınımı düzəldim, 200 manatında başqa işimə sərf edim. Gəlin bu fikri ilkin bəy edelim. Buna görə sığorta şirkətləri yendirməyə çalışır qiyməti, sığortalılar daha çox almağa çalışır. İlkin bəy, həqiqətən mi belədir vəziyyət? İndi bax, bu məsələ ilə bağlı, demək, sığorta təfəkkürü ilə bağlı ölkəmizdə və ölkəmizdən xaricdə olan məsələlər qeyd edək. Avtonəqliyyatla bağlı gəlin baxırıq. Məsələn, adətən baxırıq da ki, həm mətbuatda baxırıq, həm özümüz də maraqlanırıq. Avropada, Amerikada, elə götürək yaxın Türkiyədə nə olur? Qəza hadisəsi baş verir. Qəza hadisəsi baş verəndə danışırlar sığorta şirkətindən. Sığorta şirkəti deyir ki, okey, gəlirik, baxırıq avtomobilinizə, sizin avtomobili götürürük, aparırıq təmir meydançasında, düzəldirik, düzəltdikdən sonra gətiririk, təhvil veririk. Necə idi? Bizi qiymətləndirin, budur. İndi bizdə necədir? Bizdə qəza hadisəsi baş verir, qəza hadisəsi baş verəndən sonra sığorta şirkəti gəlməlidir, sığorta şirkəti gəldi. Aparın bizim təmir meydançasında, demək 7 iş günü müddətinə gətirməlidirlər həmin onların dedikləri meydançaya. Bunlar apardılar ora, maşın təzədir, köhnədir və s. filandır. Qanunda yazılıb ki, əvvəlki vəziyyətinə gətirilməlidir. Sığorta şirkəti nə edir? Hansı ki, bayaqları qeyd etdiyimiz sığorta haqqı və sığorta təminatına uyğun olaraq, o deyir ki, bizim servizimiz var, gətirin bura. Adam gedir, başqa servizdən gətirir, deyir ki, burada ədəbi, 18% ədəbi var və s. var, bu üstünə bu qədər gəlib, zəhmət olması ödəyin. Deyir, yox, onda biz başqasından işləyirik, başqa bir servizlə işləyirik. Servis çıxardır, deyir ki, bu qədərdir, ondan onun arasında fərq yaranır. Və deyir ki, adama deyir ki, biz sizə pul verəcəyik, ödəniş verəcəyik. Onlar da ödənişlə bağlı bir-birlərinin arasında sığorta şirkəti ilə vətəndaş, yəni düzəltdirməkdən söhbət getmir. O deyir ki, sən mənə pulu ver, az ver, bu deyir ki, sən mənə az verdin, mən gedib başqa servizdə düzəltdirəcəm və s. Vətəndaş həmin o servisə inamsızlığı var. Əlbəttə, o servisə inamsızlığı var. Əsas hədəf budur, bəli. İnamsızlıq. Və bu təcrübədə də baş verib, yöndəmsiz təmir işləri aparılıb, maşın çıxır, boya vurublar, boyanın üstündə nə bilim, əcaib-qəraib həşəratlar yapışıb qalıb. Problem nə bilim, nələr və s. Ona görə insanlarda inam yoxdur. Sığortaya ümumiyyətlə inam azdır da. Yəni, bugün mən sizə tam səmimi şəkildə deyirəm, Ərşad müəllim də bəlkə də təsdiqləyər. Onun cərməsi olmasa, inanın ki, insanlar sığortaya getmir. Necə ki, əvvəl də getmirdilər. Buyurun. Deməli, bir çox uzağa yox, 2011-ci ilə qədər Azərbaycanda bu avtomobil sahiblərinin mülkü məsuliyyətinin icbari sığorta haqqı cəmi 10 manat idi. Özə avtomobilin növündən asılı olmayan 10 manat. Və sığorta təminatı da maksimum 1000 manat idi. Cərimədə, bax, polisin yazdığı cərimədə 8 manat idi təxminən. Ona görə də sizə əmin edirəm ki, orada sığortalanma səviyyəsi haradasa deyim sizə bir 10% civarında döyüldü. Bəli, bəli. Polis də o cərməni tətbiq eləmirdi. Cəmat, şəxsən məsəl üçün neçə adamlar tanıyıram. İndi yadıma sala bilmədim, bəlkə də mənim də başıma gəlib. Mən heç o sığorta, heç kimi sığortanın dalınca getmirdi, belə bir şey var. O sığorta təvəkkülündə biraz dəyişiklik var. İndi məsələn, bugün biz ancaq şəhadətnamə almadan danışdıq da. Problemin ikinci tərəfi qaldı, yəqin ki, bizim vaxtımız çatdırmayacaq. O təminat məsələsi. Təminat məsələsində əsas problem odur ki, İlkin bəy dedi, Azərbaycanda heç bir sığorta şirkətinin servisi yoxdur. Yəni, məsələn, Amerikada sığorta şirkətləri bayaq dedim, yol hərəkət təhlükəsizliyinin əsas oyunçularıdır. Onların nəhəng servisləri var, nəhəngə belə şəbəkələşmiş. Adam deyir, gətir maşını turla ora, 3 günə düzəldib verəcəm, əvvəlki vəziyyətini götür apar. Adam da belə ki, ölkəsindən yaxşı servislərindən, heç bir problem olmayacaq. Amma bizdə şirkətin servisi yoxdur. Və şirkət də çalışır, bax, orada bayaq dedi, yaxı, sxem belədir ki, sığorta haqqı azdır, çalışım az pul xərcləyim, az iş görsün. Bəli, işlənmiş detal ümumiyyətlə dünyanın heç bir yerində dövriyyədə, rəsmi dövriyyədə yoxdur. Bizim qanuna görə servisin sertifikatı olmalıdır, ehtiyat hissəsinin sertifikatı olmalıdır və s. və ilə xıra. Ölüxana deyilən bir şey yoxdur. Ölüxanadan detal olan bir şey yoxdur. Bax, problemimiz oradan qaynaqlanır. Görürüz, hara getdi, çıxdı. Amma bizim sığortalar ölüxana ilə işləyir. Təminatda problem yaranır. Və Elməddin dediyi şey ki, əşələ bu sığorta ilə cərmədən ötərdir. Bir də problemlərdən biri də budur ki, sığortalar mən bildiyim qədərində, yəni sürücülərdən eşitdiyimiz qədərində hələ göz başıma gəlməyib. Məsələ budur ki, sığortalar avtoservizlərindən belə bir şərtlə işləyirlər ki, avtoservizlər də maşınlara maksimum dərəcədə aşağı qiymət çıxarsınlar. Bəli. Yəni, əgər avtoservis ora normal qiymət çıxardırsa, artıq bu şirkətin ondan əməkdaşlıq məsələsində kölgə düşür də. Yəni, bu məsələ də var. O orada da, peşəkarlıqdan, orada usta işləyirsə, deməli, o ustanın peşəkarlıqı artıq şirkət öz müştərisini itirir. Yəni, az miqdara işləyirsə,
Deməli, o yaxşı usta deyildi, o hələ öyrənməyə gəlir. Mən çox üzr istəyirəm, ən böyük problem də birisi nə olur? Məsələn, olubdur da, indi başımıza gəlib, aparmışam, maşını vermişəm ora, özüm başqa bir səbəblə. Deyirəm, sabah gəlib, maşını götürəcəm, bir başüstü. Amma sığorta şirkətinin xəttinə gedim də, mən o maşını 20 gün oradan götürə bilmirəm. Bəli. Və yekunda mənzərə necə olur? Usta mənim maşınımı atır ora, deyir, məsələn, axşam bir yarım saat bir dəyə məşğul olaram. Sabah, çünki bunun pulu oradan gələsidir, biz də bu xəttlə gələsidir. Maaş alır da o usta. Yanaşmanı dəyişmək lazımdır. Məsələn, o bayaq dediyi, sığortanın fəlsəfəsinə insanlarımızın təfəkkürü biraz dəyişib, mən dedim. 2011-dən bugünkü müqayisədə çox ciddi dəyişiklik var. Amma sığorta şirkətləri özləri xidmətin keyfiyyətinin qayğısına elə qalmadılar. Və özü də, məsələn, burdan açıq deyirəm, sığorta şirkətləri cəsarətlə iqtisadi əsaslandırmaları ortaya qoymadılar ki, ay cəmaat, ay avtomobil sahibləri, əgər siz keyfiyyətli sığorta təminatı istəyirsinizsə, bu belə olur. Gəlin bunu eləyək, meyarlar dəyişək. Məsələn, o sığortalananda şəffaflıq çox vacib amildir. Əgər haqq dəyişməyə ehtiyac varsa, onu dəyişək. Sığorta təminatında təbii ki, həcmini dəyişək. Məsələn, bu gün də olur. O, məsələn, prius söhbət oldu. Prius olmasının teoriyi olsun da. Adamın sürdüyü avtomobilin sığorta haqqı, bayaq dedilər, 27 manat 50 qəpikdir. Amma gedir bir avtomobili vurur, onun bir dənə farasının qiyməti 7000 manatdır. Hələ başqa şeylərini demirəm. Bu şərtlərdə mi dəyişməlidir sizcə? İndi əgər ehtiyac varsa, buyursunlar sığorta şirkətləri bunu əsaslandırsınlar ki, biz o 7 min də qarşılayacaq, laf 17 min də qarşılayacaq. Dünyanın əksər ölkələrində bu belədir. Bir də şəffaflıqla bağlı mən danışmaq istəyirdim. Məsələn, avtosevizlər deyir ki, biz düzəldirik avtomobili, amma şirkət bizim pulumuzu ödəmir. Buna görə də mənim üçün maraqlı deyil, qoy qalsın, nə vaxt istəyərəm, onu da düzəltdirərəm. Amma biz şirkət də deyir ki, mən ödəyirəm də. Amma biz, məsələn, tutaq ki, mən bir sığorta agenti olaraq, mən əminəm ki, digər bu işlə məşğul olan insanlarda heç şirkətlərdə belə bir hesabat görmürük ki, onlar bir maliyyə hesabatı versinlər ki, məsələn, biz bu illərim avtomobillərin təmiri üçün A servisinə bu qədər pul ödədik, B servisinə bu qədər pul ödədik. Biz də bilək ki, A servisinə doğrudan da bu pul ödəyib, sabahlarını biz gedək oradan tələb eləyək. Yəni, servis deyir ki, şirkət mənə pul ödəmir. Şirkət də deyir ki, qoymuşam servizə, get servizdən götür. Babun özü bu problemə görə insanlar deyir ki, eyb yox, servizə getməsin mənim maşınım. Çünki axı bu insan taksi şoferidir. Maşın nə qədər çox servizdə qalırsa, bu insan bir o qədər qazancdan olmuş olur. Elə bir sistem yaratmaq mümkündürmü? Ona görə sürücü bütün prosesi elektron olaraq bir sistem üzərindən izləsin ki, mərhələli şəkildə nələr baş verdi, ödəmə nə vaxt? Bu çox gözəl bir sistem olar, amma təəssüf ki, bu gün Azərbaycan reallığında sığorta ilə bağlı insanlarımızın yəni düşüncəsi bundan ibarətdir. Sığorta səndən sığorta haqqını alana qədər maraqlanır. Sən hadisə törədəndə, sənin yəni onun sənə işi düşəndə səndən hörmətli şəxsiyyətli maraqlanır. Sənin ona işin düşəndə vəssalam. Bax, problem onda yaranır. Ona görə mən deyirəm, tam səmimi şəkildə deyirəm, inanın o 50 manatlıq cərimə olmasa var ha. Azərbaycanda sığortaya maraq gəlib düşəcək. Ərşad müəllim 10% dedi, indi bəlkə də biraz inkişaf eləmişik və s. İndi təzə maşınlar, bahalı maşınlar çıxır. Bir 20-25% civarında olar. Hansı ki, İlkin bəy deyir, indi 99%-dir. O 1%-in də problemləri var. Məsələn, bir də görürsünüz, bir adam hadisə törədir. Baxırsınız, maşının sığortası yoxdur. Maşına da vurub da bir 3000-4000 cərimə. Heç bir sənədi yoxdur. Nə bilim, müxtəlif sosial təbəqələrdən olduğumu bildirir. Nə bilim, əliləm, nəsə, başqa-başqa adlar. Sığorta yoxdur. Adam qalır havada. Bəs bunun hüququn kim qoruyacaq? Məsələn, bax, sığorta ilə bağlı problem var. Sığorta şirkətləri məsələ qaldırsa ki, məsələn, bax, sığortası olmayan avtomobili də mən, məsəl üçün, A sığorta şirkəti qarşılaya bilirəm. Qarşılayacam, sonra onu qanuni yolla digər məsələlər üzrə həll eləyəcəm. Nə bilim, maşınını həbs qoyduracam, satdıracam, o pulu ələ alacam. Yəni, bilirsiniz, sığorta ilə bağlı təkcə o alana qədər proses getməməlidir də, sonrakı prosesləri də izləməlidir. Müsalə xanım, yaxşı bir şey dedir. Elektron sistem hardadır, varmı, yoxdur. Məsələ burasındakı bəzilərindən almaq da istəmirlər, o da problemdir. İstəyir, bəli, bəli, bəli. O da ən maraqlı məqam, bilirsiniz nədir? O suqroqasiya hadisəsi olur. Sığorta şirkətlərinin ondakı marağını görəsiniz siz. Bilir ki, məsəl üçün, sərxoş sürücüdür, hadisə törədib. Bilir ki, bu suqroqasiya hadisəsidir. Qarşı tərəfə vurduğu zərər tutaq ki, 5 manatdır. Sürücü gəlir, deyir, yox, 6 manatdır, deyir, yaxşı, 7 verirəm. 7-yə qədər də verir. Sonra bilir ki, onu sərxoş sürücüdən alacaq.
Onda elə bir şey ürəklər açılır, belə yüzləri gülür. Adam təəccüb qalır ki, bu dünənki başqa hadisədə ağlayan sığorta şirkəti. İndi burada nə yaxşı belə gülür? Sonra görürsən ki, sabah məhkəmə qapını döyür ki, sığorta şirkətçisi məhkəməyə verib, gətirən o pulu qaytarın indi özünə. Avtomobillərin icbari sığortasından danışdıq. Qısa aradan sonra evlərimizi niyə sığortalamırıq sualına cavab axtaracağıq. Sürücülərin avtomobilin icbari sığortasına olan marağından danışdıq. İndi isə vətəndaşların mənzillərini sığorta etdirib-etdirməmələri barədə danışacağıq. Maraq necədir? Bu sığorta onlara nə verir? Ancaq əvvəlcə sujetimiz var. Mənzilimizi su basanda, yanğın hadisəsi ilə üzləşəndə, yaxud başqa bir səbəbdən evimizə böyük ziyan dəyərsə, istər-istəməz dəymiş zərərin aradan qaldırılması ön planda olur. Ölkəmizdə daşınmaz əmlaka dəymiş zərərin kompensasiya olunması mexanizmi mövcuddur və bu, qanunvericiliklə tənzimlənir. Bəli, söhbət daşınmaz əmlakın icbari sığortasından gedir. Sığorta daşınmaz əmlakın yanğın və digər hadisələr səbəbindən zədələnməsi, məhv olması, yaxud hər hansı formada itkisi ilə bağlı dəyən zərərin əvəzinin ödənilməsini nəzərdə tutur. Sığorta məbləğinin həcmi isə bölgələrə əsasən dəyişir. Bugün dünyanın bütün inkişaf etmiş ölkələrində çox geniş şəkildə tətbiq olunaraq mənzillərin 90%-ə qədəri əmlak sığortasına cəlb olunur. Ölkəmizdə vətəndaş məsuliyyətsizliyini azaltmaq, onların baş verə biləcək hadisələrdən ən az zərərlə çıxması məqsədi ilə 2020-ci ildən başlayaraq daşınmaz əmlakın icbari sığortası sistemi tətbiq olunur. Lakin müşahidələr göstərir ki, vətəndaşlar daşınmaz əmlak sığortasına o qədər də maraq göstərmirlər. Səbəblər isə müxtəlifdir. Məsələn, mənzilə və qeyri-yaşayış obyektinə dəymiş zərərin düzgün qiymətləndirilməməsi, dəymiş ziyana görə ödənişlərin gecikdirilməsi, sığorta hadisəsindən sonra sənədləşmə prosesində maneələrin yaradılması və s. Səbəblərdən biri də fərdi mənzillərin əksəriyyətinin sənədsiz olması ilə bağlıdır. Sir deyil ki, ölkəmizdə, xüsusilə də paytaxtda və onun ətrafında 10 minlərlə sənədsiz ev var. Qanunvericiliyə görə, ölkəmizdə hüquqi və fiziki şəxslərə məxsus bütün tikililər, yaşayış və qeyri-yaşayış sahələri, yaşayış evləri və binalar, mənzillər, habelə dövlət əmlakı icbari şəkildə sığorta olunmalıdır. Bəs vətəndaşlar öz mənzillərini sığortalamaqda niyə maraqlı deyillər? Bu prosesi ölü nöqtədən tərpətmək üçün hansı addımlar atılmalıdır? Mənzillərin icbari sığortasının rəsmiləşməsini ləngidən daha hansı amillər var? Studiyamızda indi də bu suallara cavab tapmağa çalışacağıq. Sabaha saxlamadan mənzillərin sığortasından danışırıq. Ləman xanım, əvvəlcə onu öyrənək ki, vətəndaşlar bu barədə necə, nə qədər məlumatlıdırlar, onlar mənzillərini sığorta etdirməklə bağlı necə maraq göstərirlər və ümumiyyətlə suallar nədən ibarətdir? Buyurun, söz sizdədir. Mənzillərin icbari sığortasında vəziyyət heç də ürək açan deyil və eyni zamanda insanların məlumatlılıq səviyyəsi də çox aşağıdır. Bəlkə də bu ona irəli gəlir ki, bizdə vətəndaş olaraq sığorta tarixçəmiz, sığorta mədəniyyətimiz hələ tam formalaşmayıb. Ümumiyyətlə, biz keçmişə baxanda sığorta ilə bağlı çox da məlumatlı deyilik. Avtomobillərdə niyə görə bu tez, qısa bir zamanda insanlar arasında məlumatlıq yayıldı? Çünki cərimə mexanizmi oldu və radarlar çəkdi. Cərimə gələn kimi avtomatik sürücülər bildilər ki, sığorta lazımdır, icbaridir. Mənzillərdə isə hələ də insanların əksəriyyəti ümumiyyətlə ya bilmirlər, ya da icbari olduğunu bilmirlər. Və bilənlər belə hal-hazırda sığortalanmağa maraqlı deyilər. Amma Ləman xanım, orada da cərimə sistemi var. Bəli, orada cərimə mexanizmi var. Sadəcə olaraq hal-hazırda mexanizm tam demək olar ki, formalaşmayıb, cərimələr yazılmır deyə vətəndaşlar öz mənzillərini sığortalamırlar və buna maraqlı deyirlər. Sığortaya təminat kimi, biz bayaq da danışdıq bu haqdan, təminat kimi baxıb mənzilini sığortalayan insanlar isə heç 5% civarını keçmir. Və indi düzdür, son illərə baxanda mənzillərin icbari sığortasında artım dinamikası var. 2019-cu ilin sonlarından başlayaraq bu artım dinamikasını biz görürük. Amma bunun da bir çox səbəbləri var. 2019-cu ildə dedilər cərimələr tətbiq olunacaq. Buna görə təcili hər kəs sığortasını yazdırdı. Və ondan sonra da daha çox alqı-satqı prosesində tələb olunur deyə əmlakların, mənzillərin sığortalanması halları baş verir. Amma vətəndaş olaraq,
yəni özəldən yanaşma götürsək, bu çox aşağı bir faizdir və insanlarımız hələ də tam məlumatlı deyillər ümumiyyətlə bu sığorta haqqında, təminatlar haqqında və sığortaya da hələ də qeyri-ciddi yanaşırlar. Əmlak məsələləri üzrə ekspert Ramil Osmanlı studiyamızın qonağıdır. Ramil bəy, evinizi sığortalamısınız? Yox, sığortalamamışam. İndi Ləman xanım məndən əvvəl qeyd elədi. Əslində, bu gün hesab edirəm ki, məsələn, 2019-cu ildə daşınmaz əmlakın icbari sığortasının, sığortanın tətbiqi ilə bağlı qərar olmasaydı, yəqin ki, o artım dinamikasında biz müşahidə etməyəcəkdik. Və bundan sonra başladı, belə deyək, alqı-satqı əməliyyatlarında. Ümumiyyətlə, əqd bağlanan zaman vətəndaşlardan sığorta ilə bağlı tələb olundu, konkret tələb qoyuldu ki, alqı-satqı əməliyyatlarında və yaxud digər əqdlərdə məcburi qaydada əmlakın icbari sığortası həyata keçirilir. Amma biz baxsaq, görəcəyik ki, bugün könüllü şəkildə daşınmaz əmlakın icbari sığortası hələ ki, bir sistem olaraq işlək vəziyyətdə deyil və bunun da müxtəlif səbəbləri var. Məsələn, qanun 2011-ci ildən iyun ayından qüvvədədir. Tətbiqlə bağlı 2020-ci ilin yanvar ayının birindən qərar olsa da, amma faktiki olaraq Azərbaycan buna hazır deyil. Yəni, hesab edin ki, biz aş bişirmək istəyirik, amma əlimizdə düyü yoxdur. Yəni, faktiki olaraq, deyək ki, müvafiq icra hakimiyyəti orqanları, yəni daşınmaz əmlakın dövlət reyestri xidməti, icbari sığorta bürosu, digər müvafiq strukturların arasında baxmayaraq ki, rəqəmsallaşma ilə bağlı Azərbaycanda kifayət qədər işlər görülür. Bu qurumların arasında heç bir əlaqə, rabitə mövcud deyil. Yəni, sistem dediyimiz, elektron sistem dediyimiz o sistemə faktiki olaraq icbari sığorta bürosunun çıxışı yoxdur. Ramil bəy, maniyyə təkcə budur mu? Maniyyə təkcə bu deyil. Hesab edirəm, bayaq bizdən əvvəl avtomobillərin icbari sığortası ilə bağlı məsələlər danışılarkən orada da qeyd olundu. Təqribən müəyyən oxşarlıqlar var. Amma mən hesab edirəm ki, məsələn, problemin kökündə dayanan Azərbaycanda 1 milyona yaxın qanunsuz tikilinin mövcud olmasıdır. Daşınmaz əmlak obyektlərinin daha çox və daha sıx yerləşdiyi Bakı şəhərinin mərkəz və mərkəzə yaxın hissələrində çox sayda riskli sığorta subyektlərinin mövcud olmasıdır. Məsələn, riskli sığorta subyekti dedikdə nəyə nəzərdə tuturuq? Tutaq ki, Bakı şəhərinin mərkəzində və mərkəzə yaxın ərazilərdə bir və iki mərtəbəli fərdi yaşayış evlərindən ibarət böyük yaşayış massivləri var. Onların əksəriyyətinin ya sənədi yoxdur və yaxud həmin ərazilərə faktiki olaraq yanğın söndürmə maşınlarının, yanğın söndürmə briqadasının girişi faktiki olaraq məhduddur. Orada hərəkət etmək imkanı, yəni ora yalnız havadan müdaxilə etmək mümkündür. Belə olan halda mən hesab edirəm ki, bayaq nəqliyyat vasitələrlə bağlı danışıldı. Sistem sabah həmin riskli daşınmaz əmlak subyektlərini qəbul etməyəcək. Eyni zamanda 1 milyona yaxın əgər sənədsiz tikilimiz varsa, daşınmaz əmlakımız varsa, hesab edirəm ki, bu təqribən Azərbaycanın daşınmaz əmlak bazarının 1/4 deməkdir. Belə olan təqdirdə mən hesab edirəm ki, biz burada, belə deyək də, hələ indiki halda nəinki 100%-lik, 99%-lik, heç 50%-lik göstəricilərdən danışa bilmərik və bunun üçün çox tezdir. İlk növbədə mən düşünürəm ki, paralel olaraq həmin subyektlərin qısa müddət ərzində sənədləşdirilməsi məsələlərinə baxılmalıdır. Eyni zamanda elektron hökumət portalı çərçivəsində müvafiq icra hakimiyyəti orqanı ilə qeydiyyat orqanları arasındakı məlumat mübadiləsi, inteqrasiyası sürətləndirilməlidir. Bundan başqa, məsələn, bayaq qeyd olundu, sığorta şirkətləri bugün vətəndaşları evdə oturmağa qoymurlar. Deyək ki, onlara dərhal məlumatlar SMS göndərir. Halbuki qanunvericilik bunu əslində icazə vermir. Yəni,
Bunla bu məlumatı, yəni bu bildirişi vətəndaşa müvafiq icra hakimiyyəti orqanı göndərməlidir. Kimdir o müvafiq icra hakimiyyəti? Hüquqşünaslarımız oturubdur burada. Cavab verə bilərlər, yəqin ki, verə bilməyəcəklər. Biz əvvəlcə o müvafiq icra hakimiyyəti orqanının kim olduğunu müəyyən etməliyik. Sığorta ilə bağlı bütün prosedurları aydın şəkildə vətəndaşa izah etməliyik. Vətəndaş bilməlidir. Ondan sonra o ki, qaldı şəxsən mənim ev, öz evimi sığortalamama məsələmə, hesab edirəm ki, bu təkcə fərdi, subyektiv yanaşma deyil. Burada həm də bayaq qeyd olunduğu kimi obyektiv yanaşmalar da mövcuddur. İndi yəqin ki, növbəti çıxışlarımda mən o məsələlərə toxunacağım. Amma konkret olaraq qeyd edim ki, bugün qeyd olunan, müəyyən olunan məbləğlərlə bağlı hesab edirəm ki, daşınmaz əmlak sahəsində diferensiyasiyanın kobud şəkildə pozulmasını görürük. İndi növbəti çıxışlarımda o məsələlərə də toxunacaq. İlkin bəy, sizin fikirlərinizi öyrənək mənzillərin sığortalanması ilə bağlı? Demək, mənzillərin sığortalanmasından bağlı ilk öncə müəllimin sualına cavab verim ki, var demək, müvafiq icra hakimiyyəti orqanı hüquqi şəxslərə nisbətdə demək, Fövqəladə Hallar Nazirliyi nəzarət edir. Fiziki şəxslərə nisbətdə də demək, müvafiq icra hakimiyyəti orqana, yəni icra hakimiyyəti nəzərdə tutulur. Və onların, siz düz deyirsiniz, digər tərəfdən ki, hansı ki, inteqrasiya məsələsi. Söhbət rayon icra hakimiyyətinin nəzərdə tutulur. Bəli, söhbət rayon icra hakimiyyətlərindən söhbət gedir. Bunlardadır. Demək, bunların həmin müvafiq icra hakimiyyəti deyəndə bunlar nəzərdə tutulur. Gələk indi icbari... Rayon, istəyirəm. Rayon icra hakimiyyətlərində, məsələn, tutaq ki, götürək Balakən rayonunu. Bəli. Balakən rayonunda vətəndaşların daşınmaz əmlak əmlakları ilə bağlı məlumatlar var. Hə, indi o məsələ əslində çox doğrudur və onunla bağlı müəyyən mübahisələr var. Rayon icra hakimiyyəti ilə niyə göndərilib? Ona görə ki, kəndlərin qeydiyyatı, evlərinin qeydiyyatı və ümumiyyətlə şəhər əhalisində qeydiyyatı icra hakimiyyətlərində olur. Ona görə də olduğuna görə də onu müəyyən ediblər. Və gələndə ki, elektronlaşma məsələsinə çox doğru yanaşmalıdır ki, elektronlaşma ilə yanaşı inteqrasiya mütləq olunmalıdır. Əgər inteqrasiya yoxdursa, demək görürsünüz, indi hal-hazırda mübahisə doğuran məsələ ki, protokolun tərtib olunması, icra hakimiyyətinin protokol tərtib oluna bilmir. Ona görə ki, onlar elektron şəkildə Dövlət Əmlak Komitəsindən gələn o məlumatları, o bazalara giriş sahibləri deyirlər. Bu məsələnin digər yanı. Hansı ki, indi biz də bu məsələnin ki, nəyə görə bu daşınmaz əmlak lazımdır, biz buna bir aydınlıq gətirək. İlk növbədə qeyd etmək istəyərdim ki, biz 2009-cu ildə, 2007-ci ildə Kür daşqınları olurdu bizə yadımızdadır. Kür ətrafında dövlət büdcəsindən 200-300 milyon manata kimi məbləğ ayrılırdı. Yəni nəzərə tutulmayanlar. Hətta 2019-cu ildə Şamaxıda baş verən zəlzələ. Şamaxıda olan zəlzələ. Sonra İsmayıllı zonasında hansı ki o məsələlərlə bağlı çökmələr filan baş verdi. Ondan sonra da dövlət ümumi bir nəzərə tutdu ki, baxsın ki, bu məsələ ilə bağlı biz dövlət büdcəsinə elə pulları veririk. Gedir, yəni bu birbaşa nəzərdə tutulmayan pullardır ki, dövlət büdcəsindən çıxır. Onda bunlar da bir praktikaya baxdılar. Praktika olaraq da, yəni dünya təcrübəsində daşınmaz əmlakın icbari sığortası demək olar ki, çox azdır ümumiyyətlə. Yəni, etiraf edək bunu. Bir məsələn, Türkiyədə var ki, əsasən, məsələn, zəlzələ ilə bağlı orada məcburilik var. Bir də biz daha əvvəllər bizim ölkəmizdə Sovet zamanında, bəlkə də qoca yaşlılar bilər ki, o zamanda yanğın sığortası var idi ki, hansı ki yanğın ama o da könüllü sığortaydı. Bak, bu məsələlərlə bağlı... Mexanizm işləyirdi mi? Onda mexanizm çox zəif işləyirdi. İndi hal-hazırki dövrdə biz gördük ki, indi hüquqi şəxslərə nisbətdə biz gördük ki, bir neçə yanğın, yəni yadımızdadır da ki, böyük ticarət mərkəzlərinin yanğınları və ondan sonra gördük ki, orada demək, sığortanın olmaması nə qədər böyük proseslərə gətirib çıxardı. Vətəndaşlar çıxırdı. Yolu bağlayırdı, onunla bağlı bizə kompensasiya verilsin, nə bilim, neynəsin və s. Bu məsələ tədricən artıq bir neçə o, ticarət mərkəzlərində olmadı. Sonuncu məsələlərlə bağlı, məsələn, yanğın oldu Sumqayıtda, görürsünüz, onun sığortası var, dedilər və bununla bağlı dedilər ki, kompensasiya veriləcək. Nə yaxşı oldu, nə yaxşı ki, bunun sığortası var imiş, dedik. Və indi gəldi ki, bu birisi tərəfi vətəndaşlara nisbətdə. Vətəndaşlar da eyni zamanda sabahları problemləri olanda
Biz indi baxırıq. Məsələn, gəlir evi ustu vətəndaşı, nə bilim, yanğın oldu və s. gəlir icra hakimiyyətinin qabağında bizə yardım eləyir. Yardım problem deyəndə, gəlin onu dəqiqləşdirək. Problem nədən ibarətdir? O bina mütləq uçmalıdır mı, yanğın olmalıdır mı, yoxsa deyək ki, sanitar qovşaqda hər hansı bir qəza baş verib? Ay, çox sağ olun. Bunu indi təminatlarına gələk. Demək, bu icbari sığorta ümumiyyəsi qanunla tənzimlənir. Yəni, qanunvericiliyimiz var. 2011-ci ildə icbari sığortalar haqqında qanun müəyyən olundu və ondan sonra orada daşınar və daşınmaz əmlakın xüsusilə icbari sığortası məcburi oldu və orada həm sığorta təminatını müəyyən elədilər. Məsələn, Bakı şəhəri üçün 25 min manat demək, sığorta kompensasiyasıdır və 50 manat da sığorta haqqıdır. Bunu müəyyən elədilər. Bir də orada qeyd olundu ki, hansı təminatlara, məsələn, su basma nəticəsində, ildırım vurma nəticəsində, yəni təbii fəlakətlər, zəlzələdir, nə bilim, qaz partlamasıdır, bununla çökmədir, yanğındır. Yəni, çox böyük geniş əhatə etdi bu demək, təminatlar. Hansı ki, mən sizə xüsusi vurgulamaq istəyirəm ki, siz bu təminatı xüsusi könüllü sığorta ilə alsanız, bundan dəfələrlə, bəlkə də 5 dəfə çox sığorta ilə bağlı sizə sığorta haqqı deyəcəklər. Ki bu məsələ sığorta şirkətlərinin, yəni özünün büdcəsindən maliyyələşir. Nə qədər deyəcək təqribən? Yəni təqribən bəlkə yəni 150 manat, 200 manat məbləğ deyəcək. Yəni bütün hamısını eləyəndə. Bizim könüllü daşınmaz əmlakın icbari sığortası ölkəmizdə 15-25 min manatı arasında dəyişir. Bu da hansı ki 2011-ci il üçün bu normal göstərici idi ki, hansı ki orta təbəqəli Azərbaycan vətəndaşı burada o pulla minimum tələbləri yerinə yetirəcək. Əlavə olaraq, bundan əlavə olaraq, məsələn, indi bəzən adamlar sual verir, yəni biz 25 min manatlıq bizim evimiz yoxdur, 100 min manatlıq var, biz bunu neyiniyək, nətər eləyək? Bunun çıxış yolu vardır, sizə sosial məsələlərlə bağlı dövlət deyir ki, 25 min manata kimi mən təmin edirəm, 15-25 min manata kimi, ondan yuxarı olan hissənin sizin demək maddi imkanınız daha yaxşıdır, siz daha yaxşı ev tikmisiniz və ona görə siz gedin könüllü sığortada onun üstünü eləyin. Paketi dəyişə bilərsiniz. Paketi yəni o baza paket qalır, baza paketdən əlavə olaraq könüllü sığorta ala bilərsiniz. Yəni mahiyyət etibarilə yəqin ki, sığorta şirkətləri bu məsələlərlə bağlı bütün vətəndaşlara normal şəkildə başa salmalıdırlar ki, biz bu məsələ ilə bağlı dövlətin sosial paketi keçirdik. Mən elə hesab edirəm, əgər sığortalanma çox deyilsə, demək, vətəndaşların arasında bu məsələ ilə bağlı müəyyən sual işarələri var. Müəyyən mübahisələr vardır ki, onunla bağlı getmirlər, yəni almırlar bu məsələni. Gəlin məsələni biraz da dərinləşdirək. Mənzil hansı halda sığortalana bilər? Deyək ki, sənədləri qaydasındadır, ancaq biraz öncə vurgulanan kimi, tikildiyi ərazidə bir qəza baş verdikdə yanğın söndürən maşının ora yaxınlaşması üçün əlverişli şərait yoxdur. Onda o mənzili sığortalamaq mümkündür mü? Və yaxud mənzil bildiyimiz bir iki otaqlı mənzildir, ancaq ev sahibi özünə üçüncü və dördüncü otaqlar da eyvan vasitəsilə artırıb nümunələr var şəhərimizdə. Həmin mənzilləri sığortalaya bilirikmi? O məsələ ilə bağlı birinci hüquqşünas yəqin ki, məndən sonra danışar. Əsasən qeyd edeyim ki, əsasən sənədi olan, hansı ki biz dediyimiz çıxarış, kupçası olan evləri sığortalanır. Bu da ona görədir ki, dövlət, yəni birbaşa qanunvericilikdə qeyd edir ki, sənədi olan evlər sığortalanmalıdır. Bu məsələ ilə bağlı üstə gələk indi yeni tikili Novastroka dediyimiz binalar var ki, onlar da müqavilələri əlində olursa, onlar da sığortalanır. Nəyə görə sığortalanır? Həmin demək, yeni tikilinin ilkin olaraq bir çıxarışı var. Ondan sonra vətəndaşlara paylanılır o müqavilədən sonraki çıxarışlar. Ona görə də həmin o hissədə demək, yeni tikililər də sığortalanma hissəsində daxil olur. Və qanuna görə, ölkəmizdə qanuna görə qeyd olunur ki, əgər tikinti, söküntü hissəsində düşürsə, hansısa demək, nəqliyyat yollarının filan, bununla magistral yolların, hansı ki qatar yollarının filan onun ərazisindədirsə, yəni daha yaxınlığındadırsa, onlar avtomatik olaraq sığortalanmır. Ki, hansı ki sənədsiz evlərdə yenə bununla bağlı sığortalanmır sığorta şirkətləri. Eyni zamanda qanunvericiliklə də bu qadağan olmur. Mövzunu hüquqşünas Tural Şükürova davam etdirəcək. Tural bəy, ilkin mənim qeyd elədi ki, məhz çıxarışı
olan evlər sığortalanır. Çıxarışı olmayan evlərin aqibəti necə olacaq? Əvvəla mən tamaşaçıların diqqətinə çatdırım ki, bizim qanunverici çox humanist, vətəndaş yönümlü demək olar ki, xalqın tam iradə ifadəsini təmin eləyiblər. Yəni, elə bir qanun layihəsini hazırlayıb, qəbul eləyiblər. Ona görə də orada bütün detallar nəzərdə tutulub, hətta çıxarışı olmayan evlər də icbari qaydada sığortalana bilər. Xanım qeyd elədiyi kimi öz başına tikili məsələsidir. Öz başına tikintidir, sonra qəzalı vəziyyətdə olan binalardır, sonra sökülməsi nəzərdə tutulan binalardır. Onlar yalnız icbari sığortanın təminatına düşmür. Burada qalır öz başına tikili, məsələn, həyət evində hər hansı bir artırmalar eləyib, deyək ki, bir otağı artırıb, buna biz öz başına tikili deyə bilərik ya yox. Biz bunu bina evlərində də görürük, 4-cü, 5-ci mərtəbələrdə görə bilirik. Öz başına tikili məsələsini nə sığorta şirkəti, nə də vətəndaş ona qiymət verə bilməz. Öz başına tikinti məsələsini icra hakimiyyətinin təqdimatı əsasında məhkəmə qiymətləndirilə bilər. Yəni, məhkəmənin qərarı olmadan və ya icra hakimiyyətinin xüsusi komissiyasının rəyi olmadan heç kim o binaya öz başına tikili və yaxud da o balkona mı deyək, o hansısa bir otağa mı deyək, öz başına. Bəlkə həqiqətən bu xüsusi layihələndirib, konstruktorun iştirakı ilə bir formada bərkitmə işlərini sığorta şirkəti orayı verə bilməz. Sığorta şirkəti onu imtina. Hətta o vaxtı qanunun qəbulunda mütəxəssislər, hökumətin mütəxəssisləri faktiki sahiblikdə olan daşınmaz əmlakın da sığortaya cəlb olunması məsələsinə toxunublar ki, daha da sosial yönümlü olsun. Yəni, vətəndaşlara daha da rifahını yaxşı eləsinlər. Ola bilər də hansısa bir kənddə, rayonda şəxsin torpaq sahəsində mülkiyyəti olsun, mülkiyyət hüququ olsun və yaxud da istifadə hüququ olsun və yaxud da sahibli hüququ olsun. Amma bu, o sahibli hüququ, istifadə hüququ əsasında bir fərdi yaşayış evi tiksin, həyət evi tiksin də. Və sabah sığorta şirkəti onun dövlət reyestrindən çıxarışına istinad eləyib, sığortalamaqdan imtina eləyə bilməz. Faktiki bu adamın istifadəsindədirsə və bu sığortaya cəlb olma. Hətta çiğ kərpicdən də belə tikilmişdirsə, ona icbari sığortanın mexazmi. Yəni, bu qanunu hökumət o vaxtı elə formada qəbul eləyib ki, indir ki, müəllim yaxşı vurğuladı, fəlsəfi yanaşdı məsələyə ki, əvvələ baxaq, Sovet dövründə necə olub, sonra ölkəmizdə təzə o sığorta mexanizmi yarananda necə olub indi. Düzdür, əvvəllər yalnız yanğından təminat verirdi icbari qayda. Hökumətin qanunlarında göstərdi ki, sənin yanğın hadisəsi baş verdi, yalnız təbii fəlakətlərdən, sonra texnogen və təbii mənşəli hadisələrdən geniş anlamda təminat vermirdi. İndi hökumətimiz elə bir təminat verib ki, hətta göstərir orada üçüncü şəxslərin hərəkətləri, demirək qərəzli hərəkətləri. Birdən hansısa bir ekskavator səfən sənin evinə, binana vursa belə ona təminat düşür. Yəni, hər bir halda təminat düşür. Yağışdan düşür, qasırğadan düşür, doludan düşür, sonra su borlarının tutulur. Tutulmasından düşür. Əslində, icbari sığortanın mahiyyəti elə üçüncü şəxsin təsirindən yaranan məsələdir. Yox, indi yatıracaq, o başqadır. Mülkü məsuliyyətin də icbari sığortası var, özünün də icbari sığortası. Yəni, elə bir şey hazırlayıb ki, hökumətimiz, get rahat yaşa. Sadəcə, hörmətli həmkarlarım da vurğuladı, dedilər ki, bu mexanizm işləmir. Düzdür, burada bəzi çatışmazlıqlar var, o da yerli icra hakimiyyətlərinin üzərinə düşür. Bugün qanunun yerli icra hakimiyyəti tərəfindən o icbari marifləndirməkdir, icbari qaydada onu sığortaya cəlb eləməkdir, sığortalamadıqda onu inzibati məsuliyyətə cəlb eləməkdir. Bütün mexanizmlər, protokolun formasından belə var, cərmələnmək də var. Sadəcə yerli icra hakimiyyəti biz baxırıq, məsələn, iki müəllimlə dəfələrlə monitorinqlər aparmışıq, maraqlı deyil. Maraqlı deyil ki, vətəndaşları, o yerli sakinləri icbari qaydada sığortalanmasını təmin eləsin. Sizcə niyə maraqlı deyirlər? Bəlkə indi orada... Müşahidələriniz nədir? Bu alınqəsinə getmir. Havaya əziyyət çəkmiş olur. Və bundan başqa da, məsələn, mən özüm bir vətəndaş kimi deyim ki, mən yaşadığım ərazidə nə müvafiq icra hakimiyyətinin, nə bələdiyyənin heç bir fəaliyyətini görmürəm. Pul ödürük və s. heç bir fəaliyyətini görmürəm. Sığortanı müvafiq icra hakimiyyətinə vermək sığortanın reytingini aşağı salacaq ki, artırmayacaqdır. Yəni, mən düşünmürəm ki, orada sığortaya hansısa bir müsbət rəy yaranacaqdır. Bəlkə də sığortalar daha çox
fəaliyyət göstərər, insanlara daha yaxşı xidmət göstərər. Nəinki hal-hazırda bizim gördüyümüz mənzərə. Ümumiyyətlə, nə Fövqəladə Hallar Nazirliyi, nə rayon icra hakimiyyətləri bilavasitə sığorta hadisələri ilə bağlı, yəni sığortalanma prosesinin iştirakçısı deyillər. Bəli. Yəni, konkret olaraq. Nəzarət edirlər yalnız. Nəzarət edici qurum başqa şeydir. Biz burada danışırıq, müvafiq icra hakimiyyəti orqanı dedikdə, sığorta şirkətləri sadəcə kommersiya qurumlardır və bu prosesdə müvəkkil olaraq iştirak edirlər. Təbii ki, dövlət icbari sığorta bürosu ilə əməkdaşlıq formasında. Biz bəzən məsələləri qarışdırırıq. Elə başa düşülməsin ki, mən bu prosesin qəti şəkildə əleyhinəyəm. Yox, biz bazar iqtisadiyyatında yaşayırıq və sığorta bazar iqtisadiyyatının ayrılmaz bir hissəsidir. Bütün dünyada qəbul olunub. Necə bayaq İlkin bəy sığortanın tarixindən danışarkən də qeyd elədi ki, dünyada icbari sığorta çox az yayılmış. Taşınmaz icbari sığorta. MDB ölkələrinin bir hissəsində və o cümlədən Azərbaycanda və bir sıra inkişaf etməmiş ölkələrdə tətbiq olunur. Amma bütövlükdə mən hesab edirəm ki, məsələn, dostumuz Tural bəy qeyd edir ki, qanunsuz tikililərə münasibətdə də qanunvericilik bizə şərait yaradır. İcbari sığorta əslində, mən vəkil deyiləm, amma belə deyək də, qanundan da, hüquqdan da çəkdim. Dedim, o qiyməti verəcək, yalnız məhkəmə vicdanı. Yəni, sığorta hadisəsi özü bir əqdi mi? Hadisəsi? Yox, sığorta müqaviləsi. Əqdi mi? Bu əqd nə ilə bağlanır? Təbii ki, nəqliyyat vasitələrində texniki pasport, yəni nəqliyyat vasitəsinin texniki pasportu, mülki qanunverici daşınmaz əmlaka münasibətdə isə onun çıxarışı və texniki pasportu. Yox, orada qaydalar var. Çıxarışı və texniki pasportu. Gəlin, dinləyək, sonra cavabınızı çəkəcək. Deyək ki, hər hansı bir əmlakın çıxarışı yoxdursa, deməli, onun texniki pasportu mövcud deyil. Yəni, əgər o əmlaka çıxarış verilməyibsə, onun texniki pasportu mövcud ola bilməz. Bu, o demək ki, həmin əmlakın texniki göstəricilərini biz müəyyən edə bilmirik. Yoxdur belə bir sənəd. Və bu yoxdursa, o əmlakın nədən ibarət olduğu, neçə otaqdan ibarət olduğu, belə deyək də, neçə mərtəbəli olduğu, dam örtüyü, digər belə deyək də, hissələri barədə bizim əlimizdə heç bir məlumat yoxdur. Və bu da həmin daşınmaz əmlak üzərində o əqdin bağlanmasını faktiki olaraq belə deyək də, mümkün etmir. Ramil bəy, gəlin elə bu yerdə fikir alaq. Biz siz indi Ramil bəy hüquqşünas kimi yanaşmır, mən onun dərindən və tamaşaçılara izah edeyim. Demək, sığorta müqaviləsinin doldurulmasının təlimatını hazırlayıblar. Maliyyə Nazirliyi səhv eləmirəmsə, o vaxt kollegial qərarı ilə təsdiq olunub. Orada göstərilir, mülkiyyət hüququnu təsdiq edən çıxarış və ya qoyub. Yəni, və ya qoymaqla digər sənəd. Yəni, biraz vətəndaşlara ixtiyar verici norma verir o cümlədən sığorta şirkətlərinə ki, ola bilər ki, məsələn, mənim bağ evim var, onun çıxarışı yoxdur, mən onu niyə sığortalamam? Amma torpağa dair bələdiyyə sənədim və yaxud da sərəncamım var. O halda mən onu sığortalamalıyam. Və icbari sığortanın məqsədi deyir Ram müəllim kimi deyən 5 otaq, 10 otaq, 50 otağın da olsa 50 madı verəcəksən, 2 otağın da olsa 50 madı verəcəksən, 1 otağın da olsa, qamışdan evin də olsa 50 madı verəcəksən. Yəni bu kollektivləşmədir ki, sabahları hansısa bir vətəndaşımız deyək ki, Lerikdə, deyək ki, Qəbələdə, uçqundan əziyyət çəkəndə bütün xalqımız o kollektivləşmə nəticəsində yığmış pulu yönətsin, onu dirçətsin ki, onun başının üstündə. Tural müəllim, mən burada öz fikrimi deyim, mən də Ramil bəylə razıyam. Çünki qanun deyir ki, sahibsiz, sənədsiz evlər, söküntü qərarı verilmiş. Yox, sənədsiz demir. Qanunsuz öz başına tikilidir. Bəli, mənzillər sığortalanmır. Və eyni zamanda biz son zamanlar çox hallarla rastlaşırıq. Xüsusən də Bakı ətrafı ərazilərdə bələdiyyələr müəyyən bir kağız verirlər. Hansı ki, bu evlərin əksəriyyəti, neft bruklarının, yatmış neft bruklarının və s. Yəni ki, yaşamaq üçün yararsız olan ərazilərdə tikilibdir.
Yaxşı, onda biz bələdiyyə sənədi ilə, yəni digər sənəd dediyimiz halda bunları sığortalayırıqsa. Əlbəttə ki, sığortalayırıq. Bunlar halbuki risk mənbəyidirlər və hökumət də burada ev tikməyi məsləhət bilmir. Amma insanlar necəsə bir gedib tikiblər, sonra da artıq ev tikili olandan sonra bələdiyyə sənədi alıblar. Yox, bələdiyyə sənədləşdirmə vəsairə. Və ya dediniz ki, qamışdan olsa da, axı yarım tikili və ya uçuq vəziyyətdə olan evlərin sığortalanması qanunla qadağan edilir. Əslində burada bu mexanizmdə olmalıdır ki, biz hər bir mənzilə baxış keçirilməlidir. İnsan çiğ kərpicdən ev tikib, yağışın çox olduğu, yanğının çox olduğu ərazidə. Üç dəfə sel gələndə bu ev onsuz uçacaqdır. Bu birbaşa olaraq sığorta şirkəti üçün əlavə xərcdir. Ona görə bu məsələlər net olaraq qeyd olmalıdır. Qanun vericilikdə və qaydalarda. Burada sığorta şirkətinin bu sosial yönünü icbari sığorta. Burada sığorta şirkəti pul qazanmamalıdır. Heylə zərərə düşməlidir, xərcə düşməlidir. Məqsəd onun dövlətin, bir söz deyim də, lap belə lap yüngülləşdirib. Dövlətin işi gücü qutarıb ki, icbari mexanizmi yaratsın, sığorta şirkətləri pul qazansın. Yox, əlbəttə ki, bunu düzəldib vətəndaş naminə. Hətta qamışdan da olsa, sabah o qalmasın. Bu dolayısıyla mənim kimi vətəndaşların hüququnun pozulmasıdır. Niyə görə? Nə mənada pozulmasıdır? Mən deyirəm, hüququn pozulması necə ola bilər? Gəlin, deyirəm. Mən burada sığorta ekspert kimi, yox, vətəndaş kimi öz rəyimi bildirim. Tutaq ki, belə çoxlu yağıntı oldu, belə çoxlu binalar hamısı gəldi, zərər vurdu. Bu işin artmasıdır, xərcin çoxalmasıdır. Sığorta şirkəti də bunlara çoxlu vəsait verdi və mən öz qanuni evimi sığortalanmışam, mənim də qəzam olubdur. O hallara görə mənim evimin təmiri, təminatım gecikir və ya sığorta şirkətinin imkanı olmur. Öz başına tikilir. Öz başına tikilini siz deyə bilməz, sığorta şirkət deyə bilməz. Qanunvericilik deyir, mülki məcəllə deyir. Müəllim, onu ekspertlər deyir. Ekspertlər gəlir tikinti sahəsi üzrə, yoxluyur. Tikintidə təhlükəsizlik agentliyin və o yoxluyub rəy verəndən sonra. Yoxsa sizin kimi mütəxəssis 100 dənə də olsa və yaxud da mənim kimi 100 dənə də quşunası olsa, biz onu öz başına tikilir. Mülki qanunvericilik deyir, öz başına tikilir. Mən demirəm, komissiyası rəy verəndən sonra biz onu öz başına tikili deyə bilərik. Gəlin, Ramil bəy, dinləyək. Bilirsiniz, yenə deyirəm, biz hansısa bir belə deyək də, sığorta şirkətinin mənafiyindən və yaxud ayrı bir dövlət qurumunun mənafiyindən, icra hakimiyyəti orqanının mənafiyindən çıxış eləsək, mən hesab edirəm ki, biz manipulyasiya ilə məşğul olmuş oluruq, vətəndaşı aldatmış oluruq. Yəni, burada əslində məsələnin mahiyyətini açmaqdan gedirsə söhbət, bir daha qeyd edirəm ki, yəni, icbari sığorta bürosu bu məsələ ilə bağlı özü açıqlama verib və bu proses ilə bağlı, qanunun tətbiqi ilə bağlı 2019-cu ildə qərar qəbul olunub yanvar ayının 1-dən qanunun tətbiqinə başlanılsın. Amma aprel ayında icbari sığorta bürosu açıqlama verdi ki, qanunun tətbiqində problemlərimiz var və problemlərin nədən ibarət olduğunu sadaladı. Elektron tətbiqində. Mən vaxt aparmaq istəmirəm bu məsələyə. Google-da var. Yəni, axtarış verib həmən tarixdə baxa bilərsiniz. Və burada bu problemlərin kökündə dayanan məsələlərdən biri və ən başlıcası, bayaq İlkin müəllim qeyd elədi, 2011-də qanun qəbul olunmuşdu İlkin müəllim. Bakı şəhəri üçün 25 min və 1% franşizə və rayonlarda, digər şəhərlərdə 20 min və 40 manat ödəniş və rayonlarda 15 min. Yaxşı, tətbiq axı 2019-cu ildə verildi. Burada məbləği dəyişə bilərdik, bilərdik. Elektron tətbiq mövcud qanunvericiliyin icrası ilə bağlı idi. Onlar elektron tətbiqə başlaya bilərik. Fiziki iş 12-ci ildən gedir. Fiziki ilə 12-ci ildə İcbari Sığorta Bürosu ittifaqdır. O hakimiyyət deyil, o sığorta şirkəti, o ittifaqdır, o ancaq sistemi və onun əsasnaməsində göstərir ki, informasiya daşıyıcısıdır. İcbari sığorta bürosu kimdir ki? Bu elektron tətbiqin mahiyyəti nədən ibarət idi? Elektron tətbiq nə idi? Elektron tətbiqi daha da sadələşdirilmək. Mahiyyət nə idi? Mahiyyət odur ki, vətəndaşa sosial təminat verilsin. Məqsəd vətəndaşın rifahı naminə olan işdir. Mahiyyət o idi ki, bütün ölkə ərazisində bu proses sürətləndirilsin və bütün İcbari sığorta bürosu bir il ərzində sistemi düzəldənə kimi orada təbiət hadisəsi baş verir, birinin evi yanır. Bəs onu da gözləyəcək ki, hesabat bundan ibarət. Qanun ona görə qəbul olunur və fiziki olaraq işlənilməlidir.
Bugünkü gündə o səlahiyyət, öhdəlik düşür yerli icra hakimiyyəti orqanı üzərinə. Onun inzibati sanksiya tətbiq etmə mexanizmi də var, səlahiyyəti də var, gücü də var, işçi heyəti də var. Burada başqa bir şey yoxdur. Hər şey hazırlanıb hökumət tərəfindən verilib ki, işləyir. Mən məsələni mübahisəyə çevirməyin tərəfdarı deyiləm. Yəni, indi məsələnin tam mahiyyəti ilə bağlı fikirlərimizi söylədi, amma bir daha qeyd edirəm ki, bu gün faktiki olaraq Azərbaycanda daşınmaz əmlakın icbari sığortası istiqamətində istər elektronlaşma baxımından, istər digər istiqamətlər baxımından faktiki olaraq vəziyyət qənaətbəxş deyil və bu vəziyyəti tam normallaşdırmadan, həm hüquqi baxımdan, həm texniki baxımdan, problemlər həll olunmadan hesab edirəm ki, ölkədə bu prosesi sürətləndirmək mümkün olmayacaq. İlkin bəy, söz sizdədir. Demək, ilk öncə yoldaşlara da hörmət edirəm. Yəni, bu məsələ ilə bağlı ümumiyyətlə, icbari sığorta nə sığorta şirkətinin məhsuludur. Bunu yəni gərək hamı bilsin ümumiyyətlə. İcbari sığorta nə sığorta şirkətinin məhsuludur, nə onlar orada, nə bilim, biri deyir ki, məsələn, hansı ki, bayaqlarda danışdı, biri zərərliklə işləyir, biri xeyirlə işləyir, biri və s. eləyir. Bu məsələ ilə bağlı qeyd etmək istəyərdim ki, icbari sığorta birinci növbədə dövlətin sosial məhsuludur. Bunu hamı bilsin. İlsiz yapı ləğv elə işləmək. Hə, indi mən onu deyirəm ki, sığorta şirkəti, bax, bugünə kimi, dövlət nəyə görə qiymətlərə qarışmır? Yəni, mən indi o məsələni dediyim. Dövlət ona görə qiymətlərə qarışmır ki, sığorta şirkəti elə avtonəqliyyatla da, daşınmaz əmlakla da. Heç bir bu günləri həmin o demək məhsullar lisenziyalı. Yəni, siz icbari sığorta bürosuna belə deyək, ərizə verirsiniz. Yəni, xahiş edirsiniz ki, mənə lisenziya verin. O da baxır və ondan sonra lisenziya verir. O lisenziyanın əsasında siz məşğul olursunuz, satışla məşğul olursunuz. İndi, yəni, mən onu demək istəyirəm ki, sığorta şirkətlərinə hələ bugünə kimi hamı şikayətlənib. Çox böyük də deyirlər ki, ziyanlarımız filan var. Yəni, qəbul etmək də olar, etməmək də. Amma dövlət də bu tərəfdən əsas istəyir. Deyir ki, siz əsas gətirin, görüm ki, neçə nəfər bu lisenziyalı sığorta şirkətləri geri çağırıb ki, mən zərərliklə işləyirəm, mən geri çağırıram, ona görə də, yəni, qoy o birisilər işləsin. Burada da görünür ki, dövlət haqlıdır, ona görə ki, sığorta şirkətləri hamı şikayətlənir. Şikayətlənməklə yanaşı, hamı da bu lisenziyanın illik ödənişini verir, vergisini verir və işləməyə başlayır. Və ona görə də eyni zamanda daşınmaz əmlakla da bağlı. Hansı ki, biz daşınmaz əmlakla bağlı, biz son vaxtlarda, indi biz deyirik, statistikaya baxırıq ki, 2019-cu ildən bu yana daşınma fiziki şəxsləri, yəni vətəndaşlara nisbətdə daşınmaz əmlakın icbari sığortası əvvəlki illərə nisbətdə 3-4 dəfə artıb. Və eyni zamanda hüquqi şəxslərə, yəni sahibkarlara nisbətdə bunlar daha çoxdur. Yəni Fövqəladə Hallar Nazirliyi nəzarət edici orqandır. Və demək olar ki, əksər demək obyektlər bundan bağlı digər sahibkarların obyektlərini sığortalanır. Əlavə olaraq da hansı ki, dövlət büdcəsindən maliyyələşir, qanuna görə belə dövlət büdcəsindən maliyyələşən bütün dövlət və qeyri-dövlət, yəni bələdiyyələr nəzərə tutulur ki, bu obyektlərin hamısında sığortalayır dövlət büdcəsi hesabına. Ona görə də, yəni bu məsələlərlə bağlı, yəqin ki, təminatlı ailələr də var. Təminatlı ailələr xüsusilə qeyd etmək istəyirəm. Pulun yoxdursa dövlət sənin yerinə əlimə alır. Təminatlı ailələri belə dövlət siz yaxınlaşın, sənədinizi təqdim edin. Əgər siz yardım, sosial yardım alırsınızsa, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Onda siz yaxınlaşın müvafiq şöbəyə, deyin ki, sənədim budur, mənim adımadır, mənim evimi sığortalayın. Yəni bütün bu geniş səlahiyyətlərlə bağlı, yəqin ki, çox böyük maarifləndirmə tədbirləri olmalıdır ki, həm vətəndaşlar bilsin, həm də eyni zamanda elə sığorta agentlərinə, sığorta mütəxəssislərinə, əmlak mütəxəssislərinə bu məsələlər çatdırılmalıdır ki, bu məsələləri daha dolğun şəkildə hamı anlaya bilsin ki, bunu dövlət yəni sosial məqsədli verir. Yenə deyirəm, məqamı avtonəqliyyatı sosial məqsədli verir. Siz 50-250 manat verirsiniz, onu dediyim kimi siz o ikisi hissəni alırsınız. Amma siz öz avtomobilinizi kasko elətdirə bilirsiniz. İndi elətdirirsiniz, elətdirmirsiniz, görürsünüz, bu ücret sizin öz işinizdir. Amma digər tərəfdə də daşınmaz əmlakın sığortası sizin özünüzün əmlakınızla bağlıdır. Yəni mülki məsuliyyət deyil. Bu məsələdə də yenə də qeyd edirəm ki, dövlət geniş səlahiyyətlər verir, dövlət geniş tətbiqlər verir. Eyni zamanda onun üzərində də durur ki, daha çox vətəndaşlarımız bundan yararlansınlar. Ləman xanım, İlkin bəy də qeyd edir ki, bu istiqamətdə maariflənmə olmalıdır. Bu maariflənməni kim həyata keçirməlidir?
Maariflənmə həm hal-hazırda bununla bağlı, daşımaz əmlakla bağlı maariflənmə gedir. Bir çox televiziyada, mediada biz görürük, radiolarda. Həm Mərkəzi Bank, həm Azərbaycan Sığortaçılar Assosiasiyası İcbari Sığorta Bürosu, həm də şirkətlərin hər biri istər daşınmaz əmlakla bağlı, istər də icbari avtomobil sığortası ilə bağlı kifayət qədər reklam və marketinq işləri aparırlar. Bəs niyə bu qədər məlumatsızlıq? Məlumatsızlıq inamsızlıqdan irəli gələn bir məsələdir. Amma daşınmaz əmlakla bağlı bəli, məlumatsızlıq çoxdur. Nəzərə alaq ki, hər kəs sosial media istifadəçisi deyil və ya bəzən insanlar o qədər gərgin olurlar ki, gedən medianı da izləyə bilmirlər. Amma burada problem tək bununla da bitmir. Yəni, mən yenə qayıdıram bayaqki məsələyə, rəqəmsallaşma ilə bağlı daşınmaz əmlakda vəziyyət heç də yaxşı deyil. Bir insan istədiyi vaxt girib onlayn olaraq öz əmlakına sığorta yaza bilmir. Çünki orada hələ belə deyək də, blank və s. məsələlər var, ödəniş məsələlərinin aktivləşmə məsələsi var. Bunun özü çox böyük bir problemdir. Mən düşünürəm ki, sığorta şirkətləri məhz bunun üstündə də işləməlidirlər və ondan sonra artıq reklama daha çox ehtiyac yaranacaq və insanlar onlayn əldə edə biləndə daha rahat olacaqdır ki, onlayn girsinlər, özləri öz əmlaklarını sığortalaya bilsinlər. Və bir də mən düşünürəm ki, əslində mülki məsuliyyətin icbari sığortası çox yaxşı bir məhsuldur. Ancaq o hal-hazırda mənzillərə tətbiq olunmur, ancaq qeyri-yaşayışlara tətbiq olunur. Və biz hal-hazırdakı bizim cəmiyyətin mental dəyərlərini nəzərə alsaq, düşünürəm ki, mənzillərin mülki məsuliyyətinin icbari sığortası tətbiq olunsa daha yaxşı olar. Nəinki daşınmaz əmlakın sığortası. Çünki daşınmaz əmlak insan öz evidir. Bəlkə deyəcək ki, qoy evi yox, yansın, mən yenisini tikəcəm. Amma onun səlahiyyətsizliyi, onun məsuliyyətsizliyi ucbatından digər qonşuya zərər dəyə bilir. Ona görə mən düşünürəm ki, mülki məsuliyyətinin icbari sığortası mənzillərə nisbətdə tətbiq olunsa, bu daha yaxşı effekt verə bilər. Məsələn, mən hesab edirəm ki, burada mütləq differensiasiya bərpa olunmalı, təmin olunmalı. Yəni, söhbət nədən gedir? Məsələn, nəqliyyat vasitələrinə münasibətdə mühərrik həcmi məsələsi var. Mühərrik həcmindən asılı olaraq belə deyək də, sığorta etdirənin ödədiyi məbləğ var. Məsələn, deyək ki, biri ödür 27 manat, digəri ödür deyək ki, 75 manat. Daha bahalı, daha mühərrik həcmi böyük olan nəqliyyat vasitədir. Burada da hesab edirəm ki, bu məsələdə belə deyək, məsələn, bir otağı olan, tutaq ki, 30 kvadratlıq mənzili olan bir şəxs də 50 manat ödür, sığorta etdirir. Deyək ki, aldığı məbləğ də 25 min manatdır və yaxud bir başqasının da var 100 milyonluq əmlakı və yaxud 10 milyonluq əmlakı, o da 50 manat. Lap sadələşdirək, 3 otağı. Hesab edirəm ki, məsələn, mühərrik həcminə uyğun olaraq nəqliyyat vasitələrinə görə ödəmələr var. O, daşınmaz əmlakla bağlı hissədə də tətbiq olunmalıdır. Eyni zamanda, məsələn, Bakı şəhəri üçün maksimal məbləğ ki, nəzərdə tutulur ödəmək üçün 25 min manat. Hesab edirəm ki, bu da aşağı məbləğdir, olduqca aşağı məbləğdir. 2011-ci ildə. Bu məbləğ artırılmalıdır, çünki bugün nəinki Bakı şəhərində, məsələn, dəyəri 25 min manatı olan əmlak yoxdur. Hətta o əmlakın içərisindəki təmir işlərinin dəyəri bu məbləğdən qat-qat artırdı. Onun içərisində bilavasitə vətəndaşın istifadə etdiyi, hansı ki, onlar da sığorta predmetinə daxildir, əmlaklar var. Onlar bu gün 25 min manatdan daha bahadır. Onun mənada mən hesab edirəm ki, bu rəqəmlər artırılmalıdır. Eyni zamanda sığorta hadisəsində də əmlakın dəyərindən asılı olaraq və yaxud otaq sayından asılı olaraq sığortaya görə ödənilən vəsait dəyişməlidir. Bu elə sənədləşməyə gətirir, çıxarır. Çünki hal-hazırda evlərin bir çoxu müqavilə ilə və ya Tural bəyin də qeyd elədiyi kimi digər sənədlərlə yazıldığı üçün orada otaq sayı ümumiyyətlə bina haqqında məlumat olmur və ona görə də ümumi bir məfhum olaraq 50 manat sığortalanır və Ramil bəyin fikri dediyi yaxşı fikirdir. Sadəcə o nəzərə alaq ki, əgər bir günlərim 50 manatı, 30 manatı verib vətəndaşlar sığorta eləmirlərsə, sabahlarım 100-150 manat verib sığorta eləyəcəklərmi ki, 100 min təminat alım? 50 manatı başlamaq lazımdır ki, 50 manatı. Yenə deyirəm, bugün onun başlamamasının səbəbi, sizə əminliklə deyirəm, onun başlamamasının səbəbi rəqəmlə bağlı deyil. Bir daha o fikirə qayıdıram. Yəni, bu qətiyyən, deyək ki, o 50 manatı ödəməməkdən ötürü kimsə mənzilin sığorta elətdirmir, belə bir anlayış yoxdur. Mən hesab edirəm ki, proses daha ciddi bir şəkil alarsa,
vətəndaşlar 150 manat yox, lap 200 manat, 250 manat icbari sığorta etdirib mənzilini sığortalatdıracaq. Prosesin daha ciddi şəkil alması, mexanizmin tam işə düşməsi üçün sizin də təkliflərinizə tanış olaq. Demək, təklifimiz ondan ibarətdir ki, yerli icra hakimiyyəti orqanlarında məsələn, xüsusi qruplar yaradılmalıdır və vətəndaşların həm marifləndirilməsi, o cümlədən də icbari qaydada sığortalanması təmin olunmalıdır. Əgər sığortalanmadığı halda, necə dövlət yol polisi yolda nəqliyyat vasitəsini saxlamaqla və yaxud da radar cihazı ilə onlar inzibati məsuliyyətə cəlb edilir, o qaydada yerli icra hakimiyyəti, heç olmasa rayonda 1-2 inzibati sanksiya tətbiq eləməlidir, bir qərar çıxartmalıdır ki... Necə edə bilər bunu? Bunu vətəndaş yoxlayır ki, evinin icbari sığortası yoxdur və inzibati icraata başlayır, onunla bağlı araşdırma aparır və qərar qəbul edir ki, bunun sığortası yoxdur. Qərarı da göndərir ünvanına. Məlum oldu. Məhz bu cəza mexanizmi necə tətbiq edəcək? Şəxsiyyət vəsiqəsinə uyğun. Baxır şəxsiyyət vəsiqəsinə, Şükürov, Turay İsfəndiyarovun icbari sığortası yoxdur, siyahısı var da. Çıxardır, birinci çağırışım verir ki, bununla bağlı araşdırma aparırıq. Əgər araşdırmada iştirak eləmirsə, onun iştirakı olmadan araşdırmanı davam elətdirir, sanksiya, yəni qərarını qəbul edir, protokolunu tərtibi göndərir ki, bu cərməni ödəyir. Necə maskada cərmələyirdilər insanlar? Aynen. O qaydada da evlərini sığortalamaya cərmələnməlidir ki, və gələcəkdə artıq o təfəkkür yaranacaq və hamı cərməsiz. Birinci cərməyin işə düşür, sonra cərmənin hamısı evlərin sığorta. Yəni təfəkkürün dəyişməsi üçün mütləq cərimə mexanizmi olmalıdır. Bunu elə icbariliyi, ondan məcburiliyin adından, görürsünüz qanunda görürsünüz, icbari sığortalara. Yəni bunu məcbur eləməlidirlər ki, birinci. Rus demişəm, vinidriyyət eləməlidirlər, sonra istədiklərini almalıdırlar. Və axı bunu məcbur eləməmiş başa düşmür, hələ vətəndaş bilmir o hansı məhrumiyyətlərlə cəza. Əslində onun xeyrinədir. Necə biz təhlükəsizlik kəmərini vurmayanda bizi yol polisi saxlayır, deyir, vurmamsa. Sürücü deyər ki, vurmamışam, özümə ziyan eləyirəm də. Sənə nə aidiyyatı var? O göstərir ki, mən sənin rifahını, sağlamlığını dövlət olaraq, hökumət olaraq qoruyuram və səni sanksiyalarla bu düzgün yola istiqamətləndirirəm. Biz bugün avtomobil və daşınmaz əməklərin icbari sığortasından danışdıq. Yekunda gəldiyim nəticə isə belə oldu ki, Vüsalə, biz sığortaya cərimədən qorxduğumuz üçün yox, məhz sığorta fəlsəfəsini anladığımız üçün getməliyik. Bəli, sığorta fəlsəfəsini dərk etməyimiz çox önəmlidir, ancaq müzakirələr həm də onu göstərir ki, eyni zamanda şərtlər də dəyişməli, vətəndaş üçün daha əl çatan və daha güvən verici olmalıdır. Biz mövzuya yenə qayıdacağıq. Sizsə hansı mövzuları sabaha saxlamaq istəmirsinizsə, bu barədə bizə yazın, müzakirə edək. Hələlik.